vətənlərimiz, yenə də sizinlə birlikdəyik. 13 fərvərdində tutulanların haqqında, yaxalananların haqqında yeni məlumatlar gəlirsə biz də lazım olan yerlərə göndəririk. Xahişimiz budur ki, yazasız. Bildiyimiz qədər son günlərdə yenə də 1-2 nəfər əzizlərimizdən tutulublar. Bir çoxları, tutulanların bir çoxları azad olublar həmən gün. Bəziləri, bir neçə nəfər hələ azad olunmayıbdır. Onların da haqqında dünya istimaiyyətinə məlumatlar çatdırılır. Həm insan haqları təşkilatlarımızın tərəfindən, siyasi təşkilatlarımızın, qruplarımızın tərəfindən. Hər halda yenə də üzr istəyirəm. Yenə də mümkün qədər bu haqda məlumat göndərmənizi xahiş edirik. İndi isə mövzumuza keçirik. Əsli mövzumuz bugünün söhbəti. Yenə də Sayın Oğuz bəy Türkləndir. Yenə də təşəkkür edirəm Oğuz bəy. Sağ olun bizimləsiniz. Keçən həftə verilişimizdə biz mövzunu qutara bilmədik. Əlbəttə bu uzun bir bəhsidir. Amma bugün isə yenə də həmin mövzuya qayıdırıq. Qorxu nədir? Qorxunun kültürü, kimlərə onun istifadəsi var və s. Mən istərdim, əgər mümkün olsa, yenə də ümumi halda bu mövzumuz haqqında biraz söhbət eləyəsiniz, Sayın Oğuz bəy. Sonra bəzi suallarla yenə də bu mövzu əslən nədən danışılmalıdır? Biraz söhbət eləyəsiniz, bir neçə dəqiqəlik həmvətənlərimizlə salamlaşasınız. Sonra suallarımıza qayıdaq və keçənki söhbətimizin devamı. Buyurun. Çox təşəkkür, Sayın Obalı bəy. Mən də sizdən təşəkkür edirəm, televiziyona baxanlardan, Güney Azərbaycan millətindən və bütün Azərbaycan millətindən təşəkkür edirəm, televiziyona baxanlardan. Ha belə, yaxşı soru sordunuz ki, yəni niyə bu danışılır? Geçən proqramımızda da mən işarə elədiyim kimi, biz elə düşünürük ki, bizim Güney Azərbaycandakı ən böyük dərdimiz qorxunun kültürləşməsidir. O ki, indi modern dünyada, batıda bir məbhəs olaraq danışılır, qorxu kültürü, ingiliscədə culture of fear. Əlbəttə, bunun tarixi 100 ildən çoxa da dayanır danışılması, amma hələ də yeni bir məbhəsdir. Yeni müşküllər, yeni məbhəsləri istəyir və yeni cavablar arayır. Qorxu kültürü ona görə çox önəmli bir məbhəsdir, çox önəmli bir qonudur və biz fikir eləyirik ki, əgər bu məsələni danışsaq, bunu açsaq və didişdirsək, araşdırsaq ki, qorxu nədir və millətimiz nədən qorxur və niyə öz iqtidarını qurmur. Güney Azərbaycanı mən qəsd edirəm. Niyə ayağa durub işğalçıları, istemarçıları öz torpağından eşiyə atmır? Yəni, niyə həmən bu işi görmür? Və niyə keçən 30 ilə baxa bilərik, keçən 80 ilə baxa bilərik? Niyə bilirik ki, dəfələrcə bu işə yəni qalxınıb, amma yenə də o cür ki, geçən 80 ildə çoxlu millətlər öz istiqlalına, öz iqtidarına yetişiblər. Hələ Güney Azərbaycan dünyanın demək olar ən məzlum milləti kimi ayrı bir millətin iqtidarı altında, zülmü altında yaşayır. Biz təşxis veririk ki, bunun ən alt bilincin, subconscious deyilir ingiliscədə, onun içində, onun beynin bilincinin altında yatan və milli alt bilincinin içində, layələrində yatan qorxudur. Ona görə biz buna əhəmiyyət veririk, qorxu məsələsinə və bugün əgər vəxtimiz olsa, yenə də açacaq qorxu nədir? O ki, farsçada, mən öncədən deyim ki, danışığımızda bəzən farsça sözlər, bəzən ərəbçə sözlər işlədəcəyəm. İndidən üzr istəyirəm. Onun türkçəsini də bəzən deyəcəyəm. Məsələ, tin bilimində, yəni rəvanşinasidə qorxu nədir və toplum bilimində
cami şinası da qorxu, necə ərziyab olunur, necə baxılır və indi bunları bir-birinin yanına qoyanda İngilizcədə sosio-psikoloji dedikləri elm, dedikləri bilim, yəni tin toplum bilimində qorxu necə araşdırılır. Ona görə biz qorxuya çox əhəmiyyət veririk, Sayın Abalı bəy. Əgər mümkün olsa elə başlayaq buradan. Qorxu nədir və bu özünüzün qoyduğunuz suallarla başlayaq. Bəli. Mən yenə də keçən həftə biz danışandan sonra cümə günü, keçən həftə cümə günün, yəni fərbərdiyin 13-ü 2 aprelin məsələsinə işarə eləməliyim. Hər şeydən öncə və mənə önəmli olan ki, millətimiz sabiqəsiz olaraq gəldilər, xiyabanlara gəldilər. Bu özü qorxunun tökməsinin, qorxu tökmək deyərik biz, qorxunun tökülməsinin və qorxu tökməyin özü bir simgəsiydi, bir nümunəsiydi. Çoxlu yoldaşlarımız tutulublar, 70 deyilir, 100-ə yaxın və ya çox, çünki bəlli deyil ki, bir məqam yoxdur ki, bir mənbə yoxdur ki, gedə ailələrdən, şəhərlərdə soruşa və görə ki, neçə nəfər tutulubdur. Ona görə bizim təxminimiz təqribən 100 nəfərdir. Tutulanlar, oğurlananlar, sonradan tutulananlar və böyük bir ürək göstərdilər və səsi Azərbaycanın o quruyan ürəyinin səsini hər yerə yetirdilər. O yerə ki, necə ki, sazmanı əfv beynəmləli onların azadlığını istəyir və hətta dünyanın mühitizist, UN-in mühitizist sazmanı da sazmanının mətni nəzərində Urmu gölü var. Yəni, bu səsimizi yetirə bilmişik. Təbii ki, bundan daha çox və bundan yüzlər bərabər, minlər bərabər daha çox biz millətin xiyabanda olmasını istəyirik və gözləyirik. Niyə? Çünki geçən dəfə də işarə elədiyimiz kimi bu istibdad və bu ırkçı sistemin və rejimin devinin şüşəsi Azərbaycanın, Təbrizin, Urmiyanın xiyabanlarında qırılığa çıxdır. Gözümüzün önündə 1385-in bir xurdat qiyamının il dönümü gəlir. Müsadifdir 2006 mayın 22-si ilə. Təbii ki, inşallah millətimiz o gün fürsəti olacaq, böyük bir dərs versin təcavüzçüyə, Azərbaycan toprağını işqal eləyənə və onun milli viqarını sındıranlara. Mən Bəli, Eldar Muğanlının bir qorxu barəsində şeiri var, onu xidmətinizə oxumaq istəyirəm ki, qorxunun nə qədər kültürləşməsini və ədəbiyyatımıza girdiyini göstərir. Deyir, ölüm qorxuludur, yaşamaq şirin. Bu olub çoxunun dilində şiar. Bütün zillətlərə baş əysələr də bir anda bu fikri unutmayırlar. Əsarət zəncirin əldə əyaqda təhcə yaşamaq üçün qəbul edənlər zillət dünyasında yaşasalar da onlara bu zillət etməyir əsər. Həyat yollarında yoxuşları yox, yalnız enişləri bəyənir onlar. Rahat yollar üçün yolçu olmağa gəlir başlarına min bir oyunlar. Lakin Lakin nə dinirlər, nə danışırlar, təhcə düşünürlər, yaşayaq gərək. Ölüm qorxusundan gündə min kərə ölüb dirilirlər fikirləri tək. Sürürlər həyatı zillətlər ara.
ölü yaşayanlar, ölü qalanlar, belə ölə-ölə yaşayanlara nə deyir xalqına? Fəda olanlar, bir an boş geçməyir ömür günümüz, bir həyat sürmürük ölməyə bir gün. İnsanlıq eşqi ilə alışırıq biz, ölürük əbədi yaşamaq üçün. Bu, dəyərli şairimizin qorxu barəsində şeiridir ki, göstərir ki, insan rahat yaşamağı tərcih verir bəzən qorxunun əleyhinə getməyə. Çünki qorxunun kültürləşəndən sonra ən böyük təsiri də budur ki, insan heç ona yaxın getməsin, onu davaya çağırmasın, onun əleyhinə mübarizə eləməsin. Çox gözəl, çox həm də elə çox sağ olsun şairimiz, doğrudan da o sözü bəzən şey, necə deyirlər, bir beyt şeirdə deyilən sözü adam 5 cümlədə də deyə bilmir. Çox da yaxşı deyibdir. Doğrudan da indi bu rejim milləti qorxu altında saxlamaqda, bu rejimdə söhbət ümumiyyətlə totaliter rejimlərdən gedir. Məhdəqiyyətləri millətin özünün, adamların özünün, özlərinin beyinlərində, özlərinin fikirlərində yaratdıqları qorxuda olubdur. Yəni, əgər biz istəməsək qorxaq, rejim bizi qorxuza bilməz. Bizim naçar, bizim belə deyək, qorxuya baş əyməyimizdir ki, rejimi müvəffəq görsədir. Demək, rejimin müvəffəq olması və ya olmaması yenə də öz əlimizdədir. Ölümdən qorxaraq zillətə, zülmə baş əymək. Və şairin dediyi kimi, gündə 1000 dəfə ölüb yaşamaq. Çox da yaxşı deyibdir, sağ olsun şairimiz. Sayın Oğuz bəy, mümkün qədər elə buyurasız. Yəni, toplumun, belə deyək də, bu toplum bilimində qorxunun yeri, tim bilimində qorxunun yeri. Bu vaxtda biraz açıq danışın, lütfən. İşarə elədiniz, keçdiniz, amma mümkün olsa da qayıdın bir dəfə. Bəli, çox təşəkkür. Hətmən ki, işarə eləyəcəyim. Zamanınız olsa, inşallah. Mirza Ələkbər Sabirdən iki sətir söz var qorxu barəsində. Deyir ki, gəlirəm yazmağa bir kəlimə, tutursan əlimi. Qorxuram. Ya, nə üçün? Çünki kəsirsən dilimi. Ey əcəb, mən ki sədaqət yolunu azmayıram, hələ gördüklərimin dörddə birin yazmayıram. Ona görə sizin dediyiniz kimində uzun-uzun bəhsləri bəzən şair, o adam ki ruhu incəli gətirib, 2-3 kələmədə elə tökür ki, sözü yetirir. Amma bu özü bir trajedidir. Məaləsəf, o şair ki gəlir, bunları yazır, vəxti bir millətin, millət durub dərdini həll eləyə bilmir, qorxusunun qarşısına çıxa bilmir, qorxu mənbəyini aradan apara bilmir, o içinə sığınır, içinə girir, öz içinə girir və nə edir? Onu trajediləşdirir. O ədəbiyyatlaşır. Ədəbiyyatlaşandadır ki, biz onu şeirdə görürük və deyirik nə gözəl demiş. Bu özü bir təəssüf yeridir ki, bizim Güney Azərbaycanda və bütün Azərbaycanda bir geçən, deyəlim, 100 ildə, 150 ildə bir hüzün ədəbiyyatı, bir hicran ədəbiyyatı, bir ayrılıq ədəbiyyatı, miskil ədəbiyyatı. Miskil ədəbiyyatı. Niyə? Çünki o ədəbiyyatlaşmış. Nə demək? Çünki bir millət bir dərdi həll eləyə bilməmiş, çözə bilməmiş. Onda o gəlir, tökülür ədəbiyyata. Nietzsche'nin, Friedrich Nietzsche, Alman filosofunun gözəl yazıları var, trajedi barəsindəki necə trajedi yaranar. Bir millət dərdini durub xiyabanda, deyəlim, eşikdə, özündən eşikdə çıxıb həll eləyə bilməsə, o içinə qapanar və sonra onu ədəbiyyatlaşdırar. Ona görə ədəbiyyatlar var. Zatən
Siz dünya edebiyatına ve Türk edebiyatına baksanız, edebiyatların çoxu, o ki biz ona edebiyat veya literature deyirik dünyada, trajedi edebiyatıdır. Birinci elimize yetişen, mesela Bilgemiş veya Bilgemiş deyilen insanın kardeşi, onun dizinin üstünde enkidi, onun dizinin üstünde ölerken yazılmış veya anılmış bir yazılardı ki, trajedi edebiyatıdır. Yani buyurduğunuz kimin niskil ve bir şeyin elden vermeyinin edebiyatı. Edebiyat çok da yani edebiyatın kökü çok da öyle şen bir mevzu değil yani. Milletlerin bir yere yığan, milletleri hatta milletleştiren ünsürlerin en büyüğü o milletlere olan, o milletlerin başına gelen trajediler olmuş ve o sonra edebiyatlaşmış ve biz onu sonralar okuyoruz. Dede Gürgüt adına hikayeler çoxu, demek olar hemen hemen hamısı trajedi üzerinedir Sayın Obalı Bey. Biraz önce de dediğim, bir revanşinası bir de camişinası bakışından buna baksak, bunu birbirinin yanına koysak, bunu deyirlər sosyopsikoloji, hətmən onun fasçasını bilmirəm, olur ravan camişinası veya cami revanşinası. Her halde onun Türkçesi tin toplumu, tin toplum bilimidir ki bir insan necə davranır şəxsi olarak, bir insan necə özü şəxs olarak qorxuya tepki koyur, əksiləməl eləyir. İndi o revanşinası bölümünde onu araştırırlar. Bir de ki, bir millet olarak necə əksiləməl göstərir qorxunun arasında ve qorxu mənbələrinin. İndi o insan o milletin içinde necə davranır, o elmin adı sosyopsikolojidir veya tin toplum bilimi ki, bu bizim qorxu kültürü məbhəsi bu elmin araştırma alanındadır. Geçen dəfə də işarə elədik, qorxu demək olar ki bir duyğudur fakat, bir hissidir. Yani dokunulabilecek bir şey değil. Biz zaten korkunu bir eksilemel olarak, tepki olarak görürük beyinde. Beyinde daha çok elektrikal ve kemikal, yani elektriksel ve kimyasal alışverişlerin neticesinde biz korkunu sezirik ve hissediyoruz beyinde. Yüz binler il insanın gelişmesinde insan öğrenip ki korkuyla nece karşılaşsın. Birinci olarak insan təqribən insanın beyni her işi görür, onu dayandırır. Mesela bir işe məşğuldur, bir korku amili görür, diyelim bir ses, bir yüksek ses olur, o gördüğü işi dayandırır ve İkinci işi o qorxuya tərəf, bütün təvəccühünü ona, o qorxuya tərəf ilgisini göstərir və ondan sonra bunun iki deyəlim əksiləməli və ya tepkisi var. Ya o qorxunun əleyhinə qalxacıqdır, ingilizcədə fight və ya flight deyirlər, ya qaçacıqdır. Bunun bu iki yolu beyin hemen çok sari bir vaxta, çok tez bir vaxta təsim tutmalıdır. Ama birinci əksiləməl ki insan korkuya gösterir, o birinci əksiləməl əslən beyində fikir eləmək prosesinde əmələ gəlmir. O birinci çok təbii ve dediğim kimi hatta məməli heyvanlarda, insana yakın olan heyvanlarda da təqribən aynıdır. Uşaqlarda da təqribən aynıdır. O birinci fəqat o qorxu mənbəyinə təvəccüh eləmək ve o qorxunu çok tez bir şəkildə, bir surette ərziyab eləmək ki, bu nədir və mən və bu nə qədər ciddidir, aya təhlükəsi var ya yox. Bu bütün
insanlar ve dediğim gibi memeli hayvanlarda da aynıdır. Ama sonradan bunu fikreleyip bir takriben hemen hemen bir saniyede veya çünkü beyinde olan bu elektriksel ve kimyasal aksilemeler çok tez olur. Saniyen çok azında yani. Diyebilirim %1'inde. O birinci aksilemel geçenden sonra ikinci beyinde fikir prosesi başlıyor gene de ve insan ya kaçmağa karar verir veya yani veya o korku mənbəyindən həzər eləməyə qaçmağa veya o korku ilə savaşmağa. Qorxunu kabul eləmək ve qorxunun önündə təslim olmaq hemen bu iki seçenekten biri deyil. Necə ki dedik ya fight ya flight ya qaçmaq ya mübariz eləmək. Niyə? Çünki o ölümə yaxındır. Niyə? Çünki o zaman ki bir insan qorxunun önündə, qorxu mənbəyinin önündə, qorxu yaradanın önündə təslim olur, yəni nə savaşır, nə qaçır, o təqribən ölümə yaxınlaşmışdır. Bəzi heyvan da olur ve çok hayvanlarda da aniden her şeyin kalps olması ve donmak var bazı hayvanlarda. Onu korkudan da donur, kalır. Ve insanda da bazı o şok dediğimiz şey insana olur. O şok hemen ölümün tayidir. Çünkü demek hiç iş görebilmiş. O korkunun önünde teslim olmaktı ve ölüme yakınlıktı. O zaten o aksilemellerin dahilinde değil yani. Qorxu bütün heyvanlarda və insanlarda da təqribən demək olar ki, savunma sistemidir. Yəni, difai bir sistemdir. Necə ki, qorxunu, necə ki, insan ağrıyı hiss eləyir və ağrıyı hiss eləməsə, əslində o xəstə olacaqdır, öləcəkdir və o ağrının barəsində bir iş görməyəcəkdir və diyelim ki, bədəninin bir qismət ağrıyır. O ağrı hissi ki, insanın hissləri ilə beyninə gedir, bu sağlıqlı bir şeydir. İnsan qorxmalıdır təbii şeylərdən, qorxmalıdır və insanın bu savunma sistemi, bu difai sistem milyonlar ilin içində insanı savunub və insanı gətirib bu yerə yetiribdir ki, heyvanlardan, təbiətin güclərindən qorxub və özünü huşyar və həmişə alert saxlayıb ki, nəyin əleyhinə qorxu mənbələrinin, ona görə insan survive eləyib, yaşayıb və indiyəcən gəlib yetişib. Ona görə biz qorxunu çox mənfi və pis bir şey kimin baxmırıq. Qorxu insanın və heyvanların difai sistemidir. Eyni acını hiss etmək hissi kimin insanda olmalıdır. Və insanın yaşamında və yaşamda qalmaq prosesində çox-çox yardım olmuş və insanın beynində zaten qorxu sistemi deyə bir sistemə biz işarə eləyə bilirik. Ravanşinaslar insanın beynində o bölgə ki, bütün hisslər talamos bölgəsinə gedir. Talamos bölgəsindən ərzələdim, bir saniyənin, deyəlim, yüzdəsində amigdala gedir. Amigdala iki tənə bölgədir. Biri sağ tərəfdə, beynin tam içərisində və ön tərəfdə, biri sağ tərəfdə, biri sol tərəfdə. Oraya gedir, bir saniyenin yüzdəsində oraya gedir və insan çox təbii və ilkel bir əksiləməl göstərir. Ondan sonra bir ayrı mesaj aynı qorxunun barəsində gedir hipokampusa, yəni hafizə ambarına. Bəzək ambarına gedir, insan o öncədən bildiyi, təcrübə elədiyi və bilgisi olduğu yerlərdən onu proses eləyir. Sonra insan deyir ki, ha, məsələ, qorxmalı bir şey deyilmiş, onu anlayır. Və ya qorxmalı bir şeydir, təhlükə var, mən ya qaçım, ya indi onu aradan aparım. Böylə bir bölgə, bu işə və bu bölgədə olan işə, və ona görə bu sistemə qorxu sistemi deyilir revanşinasların təvəssülünə. Ona görə çox rahat deyə bilir ki, qorxu nədir? Qorxu bir duyğudur.
Freud, Sigmund Freud bunu üç bölüme bölmüş. Hele de revanşinaslar geçen yüzyıldan çoktur ki bunu bu bölüme, bu bölmeye hürmet koymuşlar ve hele de düzdür ki o daha klasikleşmiş Freud'un bakışları, ama yine de aynı yolundan, aynı ilmi yolundan, aynı bilimsel yolundan bu meseleni devam edirler dünyadaki alimler. Üç bölüme bölmüş. Birisi tabii korkulardı. Ona menteki korkular deyir. O da arz elədiyim kimi insanın genetik olarak taşıdığı ve etrafında olan çok hemen olan bir işler, mesela uşağa veya herkese birden bir böyük ses veya mesela hanımların daha çok erkeklerden, kişilerden, ağalardan koktukları, mesela böcekler, fıspısalar, ilanlar, böyle siçanlar, onlar da daha çoktu. Niye? Çünkü onlar yüz binler il tabiyete daha yakın olmuşlar ve o zamanki kişiler diyelim, mesela avlamağa ve gidip bir şey getirmeye meşgul olmuşlar. Hanımlar tabiatıyla, otlarla, göverentilerle meşgul olanda onların hassasiyeti öyle sürüngenlere ve öyle küçük hayvanlara daha çoktu. Onların beyninde bu hassasiyet daha yukarıdı. Bu daha insanın elde ettiği genetik ve korkular ve tabii korkulardı. Gene de bildiğiniz gibi yüksek sesti, aniden ışıktı, aniden olan insana mesela fiziki zerbedi. İnsan bunlardan korkur. Ama bir de öğretilen korkular var Sayın Obalı Bey. Öğretilen korkuları insana, uşağa diyelim, öğretilmese onu hiç zaman bilmeyecektir. Ola bilər ki bir uşaq doğula yaşaya ve çok da rahat yaşaya diyelim ve öz ömür sürecini bitire, kurtara ve öyle ve hiç de mesela diyelim geçen defa da işaretledik, geçen defa danıştıklarımızı deyitmek istemiyorum. Mesela cehennemi bilmeye. Halbuki cehennem tam kültürel bir şeydi. Halbuki cehennem ideyası ve meselesi sosyetede ve insan camialarında ihtira olunan bir şeydi. Yani insan istiyor birisini ruhun ceza versin. Çünkü onu burada ceza veremir. Diyor ki mesela burada yandıramır onu. Diyor, mesela o dünyada inşallah ki yanarsa onu kargış ediyor. Veya geçen defa dediğim gibi onun eğer devlet olsa, gücü olsa onun bir numunesini burada gösterir. Mesela adam elini kesir. Ya kötah vurur. Kendisi yandırır. Mesela Şah zamanı ve bu rejimde, bu hükümette olan zindanlarda sigaradan yandırmak, bunu yandı, yani bu işler, bu yani bunlar var, bunlar fiziki ve menteki korkular, mesela yanmaktan korkmak. Ve herhalde o da öğrenilir. Mesela uşağın anası ona öğretir ki bu istedi, buna dokunsun, elini yandırar. Hatta tecrübe de ona elettirebilir veya ona yakınlatabilir. Ama öyle büyük bir camiada söhbət olunan ve gelişen diyeceğin cehennem meselesi olabilir ki bir uşaq böyüye ve yaşaya ve hiç vaxta ondan korkmaya. Ama biz bilirik ki milyonlar insan, milyonlar Sami dinlere inanan Yahudiler, Mesihler ve Müslümanlar öyle bir mövqeyyətdən, öyle bir vəziyyətdən hemen vəhşətləri var. Ve bu uşaqlıqdan uşağa indi ya məsciddə, ya sinagogda, ya kilisada öyrətilən büyük bir travma uşağın beynində yaradır. Sayın Əhməd Obalı Bey, eğer bunu böyle devam etsək, görəcəyik ki o uşaqlıqdan o qorxur, görəcəyik ki o uşaqlıqdan o travma onun beynində olur. Mən fəqət cəhənnəm demirəm. Her şey ki ondan biz uşağı qorxuduruq. Mən dedim, hatta mesela Xuxan meselesi veya her millette bir qorxudur. Mesela qorxuluq olan bir şeyler var. Onu qorxuduruq. Sonra onun beyni o qat zayıflayır ki özünə də etimadını elden verir. O ile her şeyin önünde qorxur. Onun etimad ve nəfsi deyirlər, o özgüveni azalır. Evet. O daha rahat kontrol olur. İstəyirəm deyəm, bunlar fəqət revanşinası bir şey deyil ki bir adam ki qorxmuş, mesela bir adam uçağa minməkdən, təyyariyə minib getməkdən qorxur. Onu danışmırıq.
O daha şəxsi bir şeydir. Onu... Yəni, mən burada çox maraqlı bir məsələdir. Belə başa düşürəm ki, uşağı, yəni danışıqlardan belə başa düşürəm ki, uşağı uşaqlığında qorxuzmaq düz deyil. Yəni, mümkün qədər uşaqları qorxudan uzaq saxlamaq. Bu, ehtiyatla qorxu biz ayıraq bir-birindən. Amma uşağın beynində xov və qorxu yaratmaq, bunun böyüyəndə də uşağa ziyan ola bilər. Və ya uşağa ayrı qorxularında, böyüyəndə uşaq, yekə kişi də olsa, qadın da olsa, o zaman yenə də bütün beynində uşaqlıqda qorxu yaradıblar. Yer vardı ki, əlavə qorxular da onun beyninə girə bilsin. Beləmi? Yoxsa nədir yəni bu? Aynən öylədir. Aynən öylədir və yəni sözün haraya gedəcəyini mən ona görə indidən deyirəm ki, bu söz bu cür gedir. Yəni şəxsi bir mən nə yetkim var, nə o qədər məlumatım var ki, mən rəvanşinası barəsində, tin bilimi barəsində danışam. Amma tin toplum bilimində bunu araşdıra bilirik. Bu qorxu məsələsini və yetərincə böyük bir məbhəsdir. Yenə də bəlkə bizim saatlarımıza sığa bilməyən bir məbhəsdir. Və biz elə hiss edirik ki, çox önəmli bir qonudur ki, biz bu qorxuyu, o geçən dəfə mən işarə elədim, məşğuludur, o Təbrizdə mən indi birazdan deyəcəyim xidmət sizə. Azərbaycanda birisi qorxanda onun belinə qurd əli çalarlar. Nə edərlər böyle bir şey? Onun qorxusunu alarlar. Ya üzərlik salarlar. Mən onu indi xidmət sizə deyəcəyim. Bizim millət sünnəti olaraq qorxu ilə uğraşmış və önünə geçmiş. Ona görə mən işarə elədiyim ki, bizim ən böyük qəhrəmanlarımızdan Kürşat var. Bizim ən böyük qəhrəmanlarımızdan oxuyuruq. Məsələ, biz tariximizə gedirik. Bizim də bir milli kitabımız var. Baxırıq Dəli Dömrüldən danışır. Baxırıq onlar ki qorxularına qələbə etmişlər. Onlardan danışırıq. O adam ki qorxmuş, daha siçan kimi bir həyat yaşamış, gedib oturub evində gizlənmiş, hər zillətə baş əymiş, onlardan danışmırıq ki. Bizim milləti onlar düzətməmişlər ki. Bu əlbəttə yeri olmasa da hər halda çox bağlıdır bir-birinə. Libidə, bilmirəm siz Kanada'da da yəqin ki gördünüz. Libidə bir Libi bilirsiniz bu qərb və şərqə bölünüb artıq. Şərq tərəfi deməli Al-Obeydi tayfaları daha orada çoxdur. Qərb tərəfində Qəzzafi və onun ətrafları və Tripoli'də bir bu şəhərdəki polis saxlayır adamların kimliyinə baxır, karşına sayısına baxır. Bir cavan qızı da saxlayıblar ki, famili Əl-Obeydi olubdur. Bəllidir ki, bəlliymiş ki, bunlar biliblər ki, aha, bu şərq tərəfdəndir. Ya oradakı müxaliflərin mərkəzidir, Benqazidəndir. Və o nəhayət bu xanımı, yazıq xanımı tutublar. Polislər, polis deməyək, Libinin, Qəzzafinin ordusu. Tutub və əl-ayağını bağlayıblar. Və iki gün, mən çox üzülərək, yəni bu sözləri deməliyik, iki gün ona təcavüz eləyiblər sərbazlar, ordu, yəni o Libinin, Qəzzafinin ordusu. Nəhayət bu, bir təhər, indi o ayrı bir məsələdir, bir təhər canını qutarıbdır və qaçıb, düz gedibdir, bir təhər özünü yetirib hoteldə olan jurnalistlərə. Xarici jurnalistlərə, bir hoteldə idi hamısı. Və o jurnalistlərə başına gələn hadisəni deyib, bu, yəni, sonra bugünləri dünən yenə də bunu danışdırdılar. Nəhayət, nəticə bu idi, bunlar nəticəni atdılar ki, əgər bu qorxsaydı, o həm ondan artıq yenə də bəlkə başına ayrı bəlalar gətirəcəkdilər və ehtimal vardı bunu öldürələr. Amma tüm qorxunu atıbdı canından və gəlib qəhrəmancasına başına gələn faciəni xarici jurnalistlərə dedi, indi artıq bu dünyada bir qəhrəmana çevrilibdir hətta. Həm qorxusu olmadığı üçün şəhamətinə görə, həm də kültürəl bir qorxu da var. Yəni bir qadına o cür əxlaqsızlıq olanda Libi kimi çox dini baxımdan mühafizəkar bir toplumda çox çətindir belə bir cavan qız
gələ, məsələn, başına gələn o hadisələrdən danışa. Bu demək olar ki, həyatını əldən verir. Amma o qorxunu da bu həm Qəzzafidən qorxunu atdı, həm kültürəl yaranmış o qorxudan canını qurtardı. Və indi mən əminəm ki, bunun kimi vicdanı rahat insan çox az tapılacaq. Çünki bütün hadisələr olduğu kimi deyəndən sonra ən azı öz içində öz o insani vəzifəsini yerinə yetirdi. Yəni sizin danışığınızda mən istəyirəm deyəm ki, insan öz canında qorxunu yaşatdığı zaman həqiqətən rəzalətə baş əyir. Yəni necə baxırsınız bu iki məsələyə? Təbii elədir. Rəzalət dediyimiz ərəbcə söz, yəni əskiklik, əşağılıq. Bəli. Mən xidmət üzrə keçən dəfə də ərz elədim ki, o cür ki, deyirik, məsələn, xiyabanda insanları görürük, ətrafınızdakı insanlar, baxırıq, hamısı aynı görünür. Hə? Amma bu baxış açısından ki, biz baxırıq indi, insanların az çoxluğu var. Düzdür, o politically correct ki deyirlər, yəni siyasi düzgünlüyə biz uysaq, deyək ki, yox, insanlar hamısı eşitdir, hamısı bərabərdir. Təbii, mən o bəhsi demirəm ki, insanlar hamısı bərabərcə qanun önündə olmalıdırlar və insanlar hamısına hörmət qoyulmalıdır və insani kəramət və milli kəramət savunmalıdır. Mən onu demirəm. Ona görə mən indi deyəcəyim bəhsdə ki, az insan, çox insan və insani dərəcələr mənzurum o deyil ki, o az insana biz az hörmət qoyacaq. Yox, az insanı yuxarı gətirəcəyik. Az insan nə demək? Qorxan insan az olur, Sayın Obalı bəy. O da budur ki, görübsüz, insanın bədəni davranışı, məsələn, güclü olanda daha eşiyə tərəf, daha eşiyə tərəf və dışarı tərəf açılmaqdadır. Əllərin, məsələn, açar. Heç görməzsiniz ki, bir dənə şah, bir dənə bir vəzir, bir dənə bir böyük böylə gəlsin, yəni özünü büzmüş və küçülmüş bir halda. O özündən daha eşiyə çıxmaq istər. O daha böyük bir. Bu daha bədəni, fiziki bir şeydir. Halbuki qorxan insan küçülər. Halbuki heyvanlarda da elədir. Məsələn, düzdür ki, nədə mən deməliyəm, siçan kimi bir heyvan bütün həyatını qorxuda keçindirir. Amma evrim qanununa görə, evolution, yəni evrim gəlişmə qanununa görə, məsələn, Avstraliyada, Avstraliya qitəsi, qarrəsi, o bölgə yerdən ayrılandan sonra orada onların düşməni olmadıqlarına görə, təbii düşməni olmadıqlarına görə milyonlar ilin içində, uzun-uzun milyonlar ilin içində onların, indi biz kanguru kimin və deyişik heyvanları görürük, o adamı dövür. O həmən seçandı, heç fərqi yoxdur. Genetik olaraq ən yaxındır ona. Niyə? Çünki uzun-uzun sürədə, evrim sürəsində o az qorxmuş. Demək ki, qorxu insanı azaldır, qorxu insanı küçüldür, büzüşdürür və soxur bir dənə otağın küncünə və insan özünü təhqir edir. O İranda fars ədəbiyyatında siz də mənə görə görmüşsünüz ki, namə yazarlar, elə bu mallalar üçün mallalar bizim qorxu kültürünün böyükləridirlər. Qorxunu onlar bizə tanıtdırmışlar, bizim millətlərə. Orada namənin axirində yazar Əl-Əhqər filan kəs. Bəli. Əl-Əhqər bilirsiniz nə demək? Yəni ən aşağı. Halbuki Türkçədə, yəni Türkiyədə birisinə siz əl versəniz desiniz, mən ən aşağıyam. Gülər sizə. Desən, niyə aşağısan? Sən böyük insansan. Ya desən, əl versən Türkiyədə və ya azad millətlərdə. Azadlıqla yaşayan, ölümə qoşan millətlərdə. Amerika millətini heç az tutmayın. Amerika milləti yüz minlər ölü vermiş ki, indi dünyaya ağalıq edir. Elə Osmanlıda da elə idi, Qacarlıda da elə idi, Səfəvidə də elə idi. O bu təmaddün ki, insan yaradıb yer üzündə, bu insan varlığı qorxmayanların təmaddünüdür. Siz azad millətlərin içində biri ilə əl verəndə siz ona desəniz ki, mən yəni onların dilicə ya türk olsa məsələ, mən sizə nökərəm. Mən sizə çakərəm, mən əskinizəm filan, insana değişik baxarlar. Bu qorxu kültürünün yaratdığı
terminolojilerdi ki vardı. Maalesef farslaşmış ve fars kültürüne uymuş bazılarını da görürük. Mesela yazar ben sizin çiçeğinizem, nökerinizem, böyle şeyler. Korku kültürü olmayan veya az olan milletlerde Sayın Obalı Bey böyle özünü çiçitme, özde hiç de inanmayın bu çiçitme doğrudan ve sadıkane bir çiçitmehti. Aslında onu ramanşinaslar onu süper ibodan değiller. Onu yani o üstün bir menlikten gelir. Özünü o kadar yukarı bilir ki o istiyor ki diye ben el ehkerem hagirem diyor, siz de diyorsun yok ya siz ben hagirem siz büyüsünüz. Böyle bir yarışmanın içindeki kim daha hagirdi, kim daha eskihti böyle bir beyin alışverişidir. Vakti Fars kültüründe biz bunu görürük. Min iller arz eledim ki hilekarlık kültürüyle yaşayan ve indi bizi de öyle bir kasırgağın içine çeken bir kültür ki onun adını biz korku kültürü koyuruk. Ben biraz önce de işaret edeyim kimin tabii korkular ve mantıklı korkular normaldir ve cereh olan insanda. Ondan sonra bir de öğretilen ve öğrenilen korkular var. O da ne cür olur? Bir milletin başına bir mesela bir bela gelir. O milletin başına bela gelse, o millet bir ağırlık içinden, bir ağırlık dalanından, tünelinden geçse, indi açlık olur olsun, kahetli olur olsun, başka milletin nizami, tecavüzü olur olsun. Böyle bir dertlerin içinden bir millet geçse, bir nesil, indi bu milletin hafızasına bu gedir. Milletin hafızası hardadır? O insanların beynindedir. O insanların beyninde biraz önce de dedim, hardadır. Hipokampus deyilen yerdedir. Yani bellek ambarı, hafıza ambarı. Oradadır. O bizim bilimimizin, bildiklerimizin ambarı olduğu yerdir. İndi bir de milletin milli olarak hafızası hardadır Sayın Obalı Bey? Kitaphanalardadır. Yani onu oturup yazacağız kitaplara, kitaphanalara koyacağız ki bizim başımıza bu geldi. Bizim başımıza tecavüz uğradı. Bizim analarımız tendirlerde gizlendiler. Rus askerleri kapılarımızı çalanda. Bizim babalarımızın başını yandırdılar. Başında ot yandırdılar. Öldürdüler. Azerbaycan topraklarının uğrunda, vatan uğrunda. Ha? Bunları harda biz ambar edeceğiz bu bilgileri? Bir nesil, bizden önceki nesil, bizden iki önceki nesil. Azerbaycan'da diğerler Rus geldi, iki tane Rus geldi, bir tane de Fas geldi. Ne cür olacaktı? Bunları kitaplara yazacak. İndi diyelim modern teknolojide CD'lere, ne bileyim videolara, çiplere. Eskiden neydi? Kitaplara yazacak. Ha, indi ve bir de analar, babalar onu uşaklara veresiler. Bu tecrübenin ki beyinde bu yığışıp ambar olubdu. Bunu intikal vereceği o gelecek nesle. Ha, eğer bunu eleyebilmesek, eğer biz kitaphanalarımıza, kitaplarımızı, aydınlarımız ve kitap yazanlarımız bunu bu başımıza gelen belanı oraya koymasalar, bu korkunu yani korkunun başında, korkunun üstüne bir başka bir hale çekmişik ve daha o korkuya yakın düşmürük. Ne çünkü hatta aileler korkur ki uşaqlarına desin ki ne oldu. Ben çok yaxşı hatırlayıram ki, yaxşı yadıma gelir ki bizde bizim babalarımız korkardılar desinler ki milli hükümette ne oldu? Milli hükümetin taraftarları necə öldürüldü, damdan atıldı. Onları sonra öğrendik. Sayın Obalı Bey, maalesef atalarımız, babalarımız, müəllimlerimiz mədrəsədə bizə demədilər ki milli hükümette ne oldu? Ben. Niyə? Çünki o korku mənbəyə getirip korkuyu o kadar yaygın eləyib ki. Siz o hafizə ki var, milli hafizəni yarada bilmirsiniz. Milli hafizəni intikal verə bilmirsiniz gələcək nəslə. Gələcək nəsl nə olur? Cahil olur. O başına gələnlə. O bir önceki neslin başına gələnlə. İndi nə olacaqdı? O onu bir də təcrüb eləmənin ehtimalı çoxalır. Hətmən keçiribsiz ki, bir dəfə bir millətin başına bir şey gəlsə, o trajedidir. Bir də gəlsə nədir? Deyirlər ki, komedidir daha. Da ona oturub gülmək lazımdır. Daha o
indi ona ne demek lazımdır? Bir şey ki bir defa olmuş indi bir deliyek, onu bir deliyek. Bir de gedek Fars'a inanak, bir de biz İran'a inanak. Yüz binler ölü vermişik, şahit vermişik. Susancırt'ta, nedir, şeyde, bu şimyayı olan yerlerde, Ceziri, Mecnun. Halepçe'de, benim. Halepçe'de, hele o Halepçe şeydi. O taraf. Kütlerinçidi. Orada da Saddam aynı şeye yarattı. O daha yani yukarı gitti korku kültüründen. Ki herkes korksun. Saddam bilmirdi ki ne olacak sonra. O istiyordu ki her Kürdün ağzını sonra bağlasın. Biraz önce de danıştık mesela. Bizim uşaqlarımızı indi xiyabanlardan geçen hafta uğurlayıp laparıplar, tutuplar. Ben onu uğurlamak diyerim. Niye uğurlamak diyerim? Onu tutmak demirik. Çünkü kanuni bir tutmak değil. Kanuni tutmak budur ki. Diyersen sen filan maddiye göre polis veya herkes ki nizami intizami adamdır. Diyersen bu xətanı işlemişsen ve geleceksen mahkemeye. Kanunu eğer indi sındırıpsan gelersen 24 saat içinde 40 saat onun belli bir süresi var. Hakem önüne yargıya çıkacaksan. Olmaz ki tutasan önce evvel onu kötəh vurasan 2 metreli 3 metreli zindanlarda saxlayasan, təhkir edersen ve deyersen ki aileni belirleyecek gözünün önünde öldürecek bir olacaktı. Metinpur kimin, Nesir kimin, Nesirzadədir, Nesiridir, ya mesela Ösanlı kimin, 8 il getir, Saiddi adı, Mansurdu. Mansur Ösanlı, bəli. Mansur, bəli. Niye? Çünkü, mesela otobus sürenlere deyib ki, şah zamanında var idi bu. Demek ki, mesela bizim mənfəətlerimizi oturaq danışaq. Ha, bu azaddır her yerde, ama İranda azad değil. İndi bu təcrübəni keçmiş nesil, Rıza Şah zamanındakı nesil verseydi sonraki nesilə, o nesil daha ağıl yox, daha alim olardı ne olmuş. Onlar o kadar qorxmuş, qorxu ve vəhşət o kadar çok olmuş ki, bir nesil qorxur təcrübəsini və hafızasını intiqal versin o bir nesilə. Nəcür olur? O bir neslin yenə də deyirəm, o aynı şey başına gəlməsin ehtimalı çoxdur və normalda da gəlir. Yəni yenə də işğala uğruyur. Yenə də onun başına həmən oyunlar gəlir və tarix özünü tikrar eləyir ona deyərlər. Və nə qədər komikdir bu ki, gülməlidir ki, birinin başına bir şey gələ, onu bir də təcrübə eləyə. Bizim bəzi yoldaşlarımız ki, bu cür bəhslərə təəssübsüz və elmi baxmırlar və yüzlər millətin dünyada təcrübələrini oxuyub baxmırlar. Məsələ, İranda, indiki o tamamiyyət ərzisi olan bütün İran içində, İranda yaşayan millətlərlə elə Cümhur İslaminin ağızlara saldığı federasyondan danışırlar. Heç bu adamlardan eşitməzsiniz, deyərlər ki, məsələn, Güney Azərbaycanla, məsələn, Kuzey Azərbaycanın federasyonu, ya Türkiye'nin federasyonu, onlar yasaktı onlardan danışmak. Onlar deyirler, sizin başınız başka yer, siz başka millet. Onda deyirler onu. Ama deseniz ki, mesela təbii mənim istesem federasyon yaradam, mən Türkmenistan'la yaradarım, mesela. Təbii bir şeydir yani, normal, benzerle yaradarım. Yox, mən gedəcəyim, məsələ, başqa bir millətlə ki, heç doğrudan da nə dilin anlayır mənim anam, nə onun tarixi geçmişi məndən aynıdır və ya yaxındır, bəlkə gələcəyə də onun sərnivişi məndən ayrıdır. Bunu bizə təcviz eləyənlər, bu ideyaları bizim içimizə o düzgün yolumuzdan getməyə işgal çağırdanlar, problem yaradanlar böyle şeylere vaqif deyirlər ki, istəyirlər ki yenə də bizim başımıza aynı şey gəlsin, bu dəfə də bu adla gəlsin. Mesela ben bunu misal olarak deyirəm. Ben burada siyasi meseleleri öyle yani tənqid eləmək için demirəm. Deyirəm ki necə ki bir şey ki insan onu vaxtində həll eləməsə, həll eləyə bilməsə, onu intiqal verməlidir öbürü nəslə. Ki öbürü nəsl o yükü götürsün. İndi qorxu o qədər şiddətli olanda onu eləmir. Və gördük ki, olmadı da Sahil Mubarlı. Və Güney Azərbaycanda xiyabani təcrübəsi, pişəvəri təcrübəsinə və pişəvəri təcrübəsi indiki təcrübəyə bizim kitabxanalardan, bizim milli hafizə mənbələrindən calanmadı. Millət bu
Hatta televizyonda var idi, radyoda var idi, olmadı. Çünkü televizyon doların elindeydi. Radyoda, ruznamelerde, gazetelerde, kitaphanelerde siz hem Hümeyni Şah zamanı hem Hümeyni zamanı diye, yani bu İslamcı faşistlerin zamanı, kitaphanelerde çok tapabilmezsiniz bu milli tecrübeleri, yani bize intikal, yani yeni nesle intikal verecek bir kitaplar. Çok çok az, hamısı da tahrif olunmuş, Fars filterinden geçmiş, Fars bakış açısından, İran Fars Şii'ye açısından ve zaviyesinden ve menfaatlerinden dünyaya bakan bir açıdan yazılan kitaplar. Necə ki bir milleti işgal eləyəsən, onu rezil eləyəsən, sonra deyəsən nəcat verdik onu. Bunu da millete dedirdəsən. Bu qorxunun, Sayın Obalı Bey, çox dərin olduğunu göstərir. Təbii deyə bilərik ki, o satılmışdı, manquddu, budu, hər şey deyə bilərik. Amma bunun, indi biz onu neynəməliyik? Yəni, əgər bir döhtür olsa, bir xəstəyə neynəməli? Xəstəyə dövməli mi? Xəstəyə danlamalı mı? Xəstəyə yaman yoğuz deməli mi? Hər halda onu ilac eləməlidir. Hər halda yəni onu, ona yetişməlidir. Biz də deyirik ki, hər kəs ki durub desək ki, məsələ, Azərbaycan İranın bir parçasıdır, parçası olmuş minlər il, elə böylə də yaşamaq olar, Fars qardaşlarımızla da, elə biz hamımız mənfəətimizi qorumaq. Bunlara çox rahat biz elmi olaraq baxsaq, görürük ki, belə deyil, onları aydınlatmalıyıq. Onlar pis deyirlər, onlar bilmirlər. Və onları da qorxu çox dərinləşmiş və ona görə onun adını deyirik ki, kültürləşmiş, yəni bir gələnək olmuş. Onu da özləri də bilmirlər. Qaydaq yenə də Güney Azərbaycana, Batıda, Güney Azərbaycanda necə uygulanır, bu haqda buyurasınız. Çox təşəkkür, Sayın Abalı Bey. Bu məbhəz ki, biz danışırıq, elmi olaraq Batıda doğrulmuş və gəlişmiş bir məbhəzdir, qorxu kültürü. Freud bu məbhəzə baş verib, əhəmiyyət verib. Freud'un kızı Anna Freud bu mübhəs barəsində yazıb, araşdırıb. Böyük tanınmış filosof Kierkegaard, Danmarklı Kierkegaard bu mübhəs barəsində yazıb, hətta Qorxu Fəlsəfəsi adında kitabı var. Lars Sebetsen, Belcikli filosof, yaşayır indi. Qorxunun elmi, Science of Fear, qorxunun elmi barəsində yazıları var. Və Frudi adında böyük filosof, o da qorxu fəlsəfəsi barəsində çox araşdırmalar var. Geçən yolda işarə elədiyim çox hörmətli Noam Chomsky də bu barədə yazıları var, məqalələri var və hətta elə aynı ada, yəni Culture of Fear adında məqalələri var ki, əslində o Kolombiyanı və çox misal gətirir və Kolombiyada El Salvador'du, Nikaraguadı və Amerikanın bu məmləkətlərdə yaratdığı qorxu kültürünü və Amerika necə Orta Amerikanı və ya Güney Amerikanı kontroluna gətirməyə çalışır və çalışıb keçən, deyəlim, neçə 10 ildə bunlara yetişibdi öz məqaləsində. Ona görə qorxu kültürü özlüyündə fəlsəfi olaraq və elmi olaraq batıda araşdırılan bir məbhəzdir. Mənim heç olmasa bizim bildiyimiz alimlerden geçen İran'da ve Azerbaycan'da bu meseleye çok toxunan alim, filosof, yazar olmamış yazdı ve dediğim gibi Güney Azerbaycan edebiyatında, Güney Azerbaycan müqavilelerinde, milli hareketimizin edebiyatında bu mübhəz hemen hemen toxunulmamış. Ona göre çok əhəmiyyət daşıdığı o kadar büyüktür ki, bu məbhəz, düzdür ki, vaxtımız indi var, çox az vaxt danışırıq bu məbhəzi, bəli, mən çox sevərəm ki, bütün araşdırmacılar
Çünkü Azərbaycan Milli Hərəkətinin araştırmacıları bu məbhəsin üstündə öz görüşlərini və öz araştırmalarını da ortaya qoysunlar. Bu məbhəs o qədər böyükdür və o qədər böyük amildir Cənubi Azərbaycanın İranlaşmasında və farslaşmasında və bu zülmü və bu qorxuyu, qorxunun önündə təslim olmağı barəsində ki, həmən-həmən görünmür. Yəni, məsələ o qədər vəximdir. Mən bir məbhəsə dönüm, sonra yenə də Batıda və Cənubi Azərbaycanda qorxu kültürünə işarə qeydim. O da yenə də Freudun işarə elədiyi və indiki alimlərin, bilim adamlarının da qəbul elədiyi üç dənə eleman var. Biri o məndir ki, biz deyirik, qərizi mən ki, uşaq doğulanda onda var, insan uşağı doğulanda o mən vardı onu, və işləyir və fəaldır. Bir öz var ki, daha biraz böyüyəndən sonra insan da fəal olur. Bir də ki, üst mən var ki, ona yəni super ego deyilir ingiliscədə, üst mən, üstün mən ki, daha çox sosialitədə, cəmiyyədə mənəiyyatı, pistən nəhy eləməyi bizə, əxlaqi şeyləri bizə xatırlatır, o üst mən. Çünki o üst mən cəmiyyədə ona öyrədirik biz ki, yaxçı nədir, pis nədir. O qoymur biz çox işləri görək. O tərəfdən də özdə bu mən ilə üst mən arasında aracılıq eləyir, orada bir balans yaranır. Məsələ, uşaqda, çünki deyəlim, məsələn, 4-5 yaşınacan o qərizi mən dedim ki, fəaldır və işləyir və güclüdür, o da doğulan zamanından ona görə görürsünüz, uşaq elə bir şeyə tərəf gedir, heç qorxmur, elə hər iş istəyir, eləyir, bir şey istəyir yesin, onu deyir və istəyir, hər şeyi deyir və hər şeyi eləyir və görürsünüz ki, o deyərlər uşağın, mən öz deyişlərimizdim, uşağın deyərlə eşitmişəm, hətmən siz de eşitirsiniz, ilan boğan zamanları. O zamandır ki, ilanı da əlin atır, tutar, ota tərəf gedər. Yəni, uşaq qorxmuş, uşaqda o şey gəlişməmiş hələ. O öz ki, sonra onu aracılıq eləyəcəkdir o üst məninə. İndi bunu necə demək olar? O amigdala, ki, biraz öncə dedim, beyində bir sağ tərəfdə, bir sol tərəfdə var, ki, sağ tərəf daha çox səsinə ilgilənir və sol tərəf daha işıqla və ona bənzər şeylərlə, qorxu ilə ilgili. Uşaqda amigdala fəaldır və ona görə elə böyüdükcə də elə o oradadır, ona görə qorxmur, hər şey görür və deyir də, deyərlər, uşaq məsələn düzün deyər. Bunu da işitmişik, bu da bir məsəldir. Uşaq düzün deyər. Niyə? Çünki o bir maniə yoxdur onun beynində ki, o düşünsün, desin ki, mən bunu deməyim, o pistir. Məsələ, və ya o şeyə tərəf gedir, o bilmir ki, onu yandıracaq, gedir ona tərəf. O həmən məndir. O gəlir, amigdaladan filtr olur, gəlir və qorxmur uşaq. Bir də bir öz var ki, o biraz öncə işarə elədiyim hipokampus tərəfindən, o ambar olunmuş təcrübələrin tərəfindən idarə olur. O da sonra aracılıq eləyir əxlaqi şeylərlə. Məsələn, böyüyəndən sonra deyir, filan sözü demə, pisdir, filan işi görmə, yaxçı deyil, filan tərəfə baxma, filan paltarı geymə, filan türlü düşünmə. Bu əxlaqi məniyyat, bu məni eləmək də, bunu eləmə, onu eləmə. Bu var, bu sosialitədə uşaq böyüyəndən sonra. Hipokampus uşaq olanda 5 yaşınacan deyəlim, hələ gəlişməmiş, onu sonra gəlişir və Sayın Obadov, onun gəlişməsi ta böyüklüyə, yəni 18-19 yaşınacan çəkir, ona görə məsələn deyil, dəliqanlıdır, yəni o çox risk elər də, o çox iş görər, sonrasında aqibətində düşünməz, çünki onun hələ o
o aracı hələ o hipokampus yaxçı hələ gəlişməyibdi. Yerin buluğa, bəli. Hə, buluğa yetişməyibdi. Amma amigdala elə uşaq doğulandan hazırdı və çünki 100 min illər gəlişmədə, milyonlar illər gəlişmədə bu onun arxasında, yəni heyvani gəlişmədə o gərək olmalıdır. O gərək qorxudan çəkilə və gərək özünü hər zaman alert və hazır eləyə olaraq. İndi mən niyə bunları dedim bu 3 dənə şeyi? Uşaqlıqda uşağı böyüdüncə, uşaq gəlib ərkənliyə və böyüklüyə yetişəncə, əgər o üst mən ki, əxlaqi və cəmiyyədə olan məniyyat, yəni bunu eləmə, onu eləmə daha çox güclü olsa, əgər onun cəmiyyəsi müstəbit bir cəmi olsa, məniyyat daha çox olsa, yasaqlar daha çox olsa, onda o öz mən ilə üst mənin arasında aracılıq eləyənmir, naçarlığa düşür. Ha, naçarlığa düşəndə o nə olur? Bir dənə müti insan bara gəlir. Yaxçı adam olur, yaxçı uşaq olur. Müti, fərmanbürdar, sözə baxan. Müti insan da fərmanbürdar, sözə baxan, baş aşağı uşaqdır. Fəqir məzlumdur. Eşidibsiz bu sözləri ki, deyirlər bu filan kəs fəqir məzlumdur. Yəni yaxçı adamdır. Üzü yoladır. Ha, üzü yoladır. Hı. Yəni belə bir uşaq cəmiyyəyə verəndə o sonra da böyüyəndən sonra nə olacaqdı? Zülmə, istibdada yaxçı baş əyəcdi. Ha? İndi bir siyasət aliminin gözəl bir sözü var. Deyir ki, tarix millətlərin yarışıdır. Yəni müsabiqəsidir. Tarix millətlərin müsabiqəsidir. İndi nə demək? Bir millət ki, Sayın Obali bəy, onun uşaqları, onun cavanlarının az qorxuları var, onun ailələri, onun sosialitəsi, onun mədrəsələrində, onun radiolarında, televizyonlarında və o demişdir rəsanələrində ona az qorxu emal olunur. O biri millətə ki, ona daha çox emal olunub, daha çox qorxu altında yaşayıb, ona hükumət eləyəcəkdir. Yetirə bildim sözümü? Bəli, bəli. Yox. O ailə ki, uşağını daha vərhov deyərlər, qorxmayan, şüca, yiğit bara gətirir, o ailənin uşağı, o biri ailənin ki, onu pısmırıq, qorxaq, tırsan, əski insan bara gətirir və fərmanbürdar üzü yola, aşağı, o ona hükumət edir, o ona üstün gələcək. Bu bir dənə təbii bir prosesdir. Biraz öncə də dediyim kimi, insan mədəniyyəti... Demirəm özünü otu atanların, demirəm risk eləyib özünü aradan aparanların, amma onu balans eləyənlərin, qorxularını mənic eləyənlərin, qorxularını idarə eləyənlərin, o aracı dedik ya, o öz üst mənimlə mənim arasında aracılıq edir ki, mən bunu riskə dəyər ya dəyməz. Əgər istibdad çox olsa uşaqlıqdan bir böyüyənəcən, o heç vaxt heç riskə dəyməz. Elə heç risk eləməmə daha yaxşıdır, elə get otur evində, bitkə çörəyini yer, ye və... Və mən indi özünü xətərə salma. Və mən xidmətçisə deyim ki, təqdir-i ilahi ki deyilir, ona determinizm deyilir ingiliscədə və bu cəmiyyətşünaslıq məbəslərində. Mən onu ikiyə bölmüşəm. Hətmən də ki, alimlərin yazılarında vardı. Amma mən onu mütaliə edirdim ki, determinizm bir traditional determinizm var. Yəni sünnəti təqdirçilik, təqdirgərayı. Bir də modern şey var. Buna əslində Lars Sevensin də işarə eləyir. Sünnəti budur ki, dünyada o keçən dəfədə dediyim kimi bir hierarki var, bir aşama sistemi var, başda Allah var, orada bir hükum, Allahın hükuməti var, yerə, göyə, hər şeyə hakimdir, ya bir ağaçdan yapraq düşə-düşməyə onu bilir və hər şey onun iqtidarının və təqdirinin altındadır. Hə? Orada bir hükumət var. Yəni, böyük bir səltənət. Ha? İndi aynı səltənətin bir parçası, aynı səltənətin, aynı hierarkinin, aynı aşama sistemi, aynı hirəmin bir balaca nümunəsi də sizi idarə edən hükumətdir. Yaxşı? Bu sünnəti bir determinizmdir. Yəni, Allah nə desə öyle olacaq. Elə millətlərin təqdiri də budur. Elə mənim başıma gələn elə buyumuş, elə... Taleyimiz beləymiş. Yox, belə deyilmiş. Allah da bizi nökər yaradıb. Alnıma bu belə yazmışmışlar. Bəli. Allah da elə məni nökər yaradıb, onu da ağa yaradıbdı. Fars gərək, elə mən gərək onun dilin şey eləyəm. Məsələ,
şey var, meclisi, Mehmet Bagır Meclisi. Onun kitabında yazır ki, cehennem saynobal ve üç mertebedir, üç kattır. Tamam. Onun en yakıcı yerleri, o serin yerleri, o isteğin çok yetişmediği yerler, şeyin Arapler oradadırlar, o Arap cehennemde olanlar. O orta yerleri Farsların, bilirim gülmelidir. Tamam. Bilirim bu, yani yüncül söz. Cehennem de tabaka tabakadır. Ama bunu herkes istese araştıra, maalesef bize trajik olarak ki biz böyle bir düşünceler altında yaşayırıq, elə gülməlidir, düzdür. Və mən sizin xidmətinizə ərz edeyim ki, ən o isti yeri, pis yeri türklərə aiddir. Aynən böyle yazılıbdır. Və mən gene de cennet barəsində, behişt barəsində, uçmaq barəsində deyim ki, onu da üçə bölübdür. Da tikrar eləmirəm, bilirsiniz nə demək. Ən yaxşı yer, o loj yerləri, o yaxşı yerləri ərəblərin, orta yerləri aynən böyle yazır. Farsların və o qapı yanında başmaqların üstü də türklərindir. Böyle bir hierarki sistemində gəlib yetişir. O bir sünnəti bir determinizmdir ki, böyle bir şey önceden qurulmuş və bunun bir balaca parçası da, bunun bir nümunəsi de yeryüzündədir. Ərəbcədə bir məsəl var, onun adı o belədir ki, deyil, əl-mülkü bir rüb. Yani mülk, yani hükümet, yani idarə sistemi qorxuyla qurular. Bu açıqca Ərəb məsəlidir. Əl-mülkü bir rüb. Mülk, hükümet, korku ile kurular. Buna deyirlər sünneti determinizm. Yani o her şey önceden kurulmuş ve bizim de anımızın yazısı budur ve bunu yaşayacağız. Elbette doğu dinlerinde budacılıqda, budizmide ve hinduizmde siz bilirsiniz ki değişik bir reinkarnasyona yeniden dünyaya gelmeye inanırlar filan ki onu hiç olmasa onun hesabını sonra görürsün. Mesela bu defa belə olmuş, gelen defa yaxşı olsun. Öyle, onu öyle çare edirlər. Bizimkinde de ki, %100 təslimdir bizim kültürümüzde. Təslim olacaqsan, sen ne kadar baş aysan, onu əcrini sonra alacaqsan. Böyük bir məqamlardan sonra. İndi bu traditional ve sünnəti determinizmdir. Moderni de yeni modernizm ve postmodernizmin elde ettiği elmi şeyler ki, mesela deyirsən genetik olarak beləsən, birine deyir. Bu millet elə belədir. Çünkü bu coğrafyada yaşayır, bəs belədir. Bu millet, mesela veya bu insan genetik olarak belədir. Mesela bunun, çünkü uşaqlığında biraz önce deyirik, bu ona biraz ters gedir. Ha. Çünkü belə olmuş, uşaqlığında bunu mesela buna zülm eləmişler. Elə bu da cəhb böyüyəndə o birisində zülm eləyə. Yani insana qudret qail olmayanlar determinizmə, təqdirə qail olmalıdırlar. Vaxtı desək ki, insanda qudret yoxdur, milletin özünün iktidarı ola bilməz, onda biz məcburuq milleti bıraxaq, milleti və insanı bıraxaq təqdirə. Ya təqdir ilahi olsun, ya elmi təqdir olsun. Biz böyle bir hökum verə bilmərik ki, çünki bu millətə uşaqlıqda, millətə, bu millətin insanlarına uşaqlıqda zülm olmuş, bəs bunlar da böyüyəndə gəlir zalim olalı. Bəs çünki bunlar zülm altında yaşayıblar, bəs bu millətə gəlir ayrı bir millətə zülm, yəni zülm eləsin. Belə deyil. Bizim düşüncəmizdə necədir? Biz deyirik ki, insanda və millətdə o qudrəti qail olmalısan ki, ona bu seçənəyi, bu intihabı verməlisən ki, bu bir millətdir, bu heç bir determinizmə ola bilir ki, qail olmayan. Yəni, %100 kəsin demirəm, əgər görsəniz. Deyirəm ki, yəni, bu haqqı ona verməliyik bir insana və bir millətə ki, öz sərnivəşinə, öz gələcəyinə qalxsın, ayağa və qadir olsun və buna inansın ki, bu değiştirə bilər. Öyle deyil ki, təbii qanunlar, fiziki qanunlar və bəzi bəlli bir qanunlara görə elə bu millət əsarətdə yaşamalıdır. Belə də deyil, istəyirəm deyəm. Bu da modern determinizmin əleyhinə mən danışdığım bəhsidir qorxu kültüründə. İndi, buyurun, buyurun. Mən istəyirəm sizdən icazə alım, deyəm ki, telefonlarımızı açıq qoyuruq. Anlatanlarımızın sözü olsa, sualı olsa qoşula bilər. Eyni zamanda siz de devam edin lütfen. Bəli, her zaman olsa benim sözümü kesersiniz. Kierkegaard'ın eksistansiyalist büyük filosofunun alimi, eksistansiyalizmin alimi Kierkegaard deyir ki, o ufaklığında görmüş, orada Danmark'ta deyir ki, bazı bazar adamları yemeği denize tökerdiler
Değil, ben buna teaccüb edemiştim. Sonralar diye bunu anladım ki bu azlık korkunu yaratmak için bu işi görürler. Ki az olsun yemek pazarda, indi her nedir yemek, buğdadı orada veya arpadı, ondan sonra nohuddu, lobyadı, böyle yemekler ki tabiyetten. Onlar az olsun ki millette korku olsun ki bu azlık var ve daha onlar yaxşı kıymete satabilsinler. Yani bu korku kültürü budur ha. O azlık korku yaradır. Niye? Çünkü insan təbii olarak istəyir yesin, istəyir barınsın, istəyir korkmasın ki benim sabahlarıma çörəyim olacaq ya yox. Biraz önce siz deyirdiniz, mesela desinler ki orada toyuq neçədir? Mesela bildir neçəydi, indi neçədir? Mesela bir adam səhərdən akşama çalışır, bir işçi, belki bir dana toyuq ala bilmir. İndi bunun qiymətini sonra həmətənlərimiz deyəcəklər. Bu insanı təhqir eləməkdir. Ve bu korkur da, o aclık, ben uşaqlarıma yemek vereceğim sabah ya yok. Bunların qazası olacak sabah ya yok. Bu korkudur ki, onu əyir ve onu, o bir məsəl var deyir ki, o azlıq ve aclıqdan korku bir dana əslanı getirir, tilki kimin eləyir ve ərbabın ve korku mənbəyinin qapısına göndərir ki, yalvarsın ve onun dediklerini kabul etsin. Elə bunun adını deyirik, rəzalət. Mən sizin sorunuzun cevabına döneyim ki, batıda necə mütahalı olunur? Batıda bizim dərdimizdən biraz farklıdır. Batıda, Amerikada ve Avropada qorxu kültürü ki, bəhs olunur. Bunlar, çünki indi Amerikada və indi Avropada Güney Azərbaycan kimin deyil ki, gəlsin elə otobosu qoysun, orada hamıyı döysün və ya adamı yatırsın, şallaq vursun ki, nə olmuş, məsələ içki içmiş, ya məsələ bir şey uğurlamış və ya birisi ilə ilişkisi olmuş. Yəni, o şey deyir ki, bu kronik qorxudur. Kronik korku, yani bir korku var ki onu bir korkusuz o sonradan ona faiq gəlirsiniz, onu yenirsiniz, qutulur gedir. Bir de kronik korku, kronik xəstəliklər kimin, müzmin xəstəliklər kimin, o da budur ki her gün onu o devlet veya o korku mənbəyi sizin yadınıza salır. Her gün siz pastar gəlir, o geçen dəfə dedim, xiyabanda yeriyəndə siz pastarı görəndə o qorxular yadınıza düşür. O şallaqlar, o şikəncələr, çünki onun səsi gəlib sizə yetişibdi. Və ya ailənizdən biri, və ya qomşunuzdan biri buna məruz olubdu. Əski zaman ordular istərdilər bir yeri fəth eləsinlər. O bir sonraki şəhərə getmədən öncə adam göndərərdilər ki, orada desin ki, bu biri şəhərin hamısını qətlam elədilər. Halbuki doğru deyildi. Bu ne demek? Yani korkunu orada yaradır. O ordunun özü getmeden önce korkusu getmiş oraya. Onları yenmiş. İndi batıda öyle değil ki mesela gelsin adamları yatsınlar, şallah vursunlar ve her gün korkunu millete şey etsinler, ihmal etsinler. Batıda ve Avrupa'da korku kültürü belə olur. Hatta Noam Chomsky'nin çok güzel yetiştiği məbhəs budur ki, qazetlərlə, media ilə, televizyonla, hər şeylə milləti, məsələn, teröristdən qorxudurlar. Milləti, hətta terörist məsələsi indi o septembr 11-dən öncə, siz Hollywood'un filmlərinə baxsanız, görürsünüz, məsələn, biri qaz ziladı, biri nə bilim, bir vəhşi bir şey, bir heyvanlar. Alfred Hitchcock'ın filmləri göstərər ki, batı hakimləri, batı dövlətləri, millətlərini yaxşı kontrol eləmək üçün yenə də hər türlü qorxuya, məsələ, savaş qorxusundan, bir olmayan və ya bir vahi bir öbiri, dən öbürü bir varlıqdan qorxutmuş Amerika dövlətləri, Amerika hükumətləri, millətlərini. İndi də septembr 11-dən sonra George Bush'un dediyi kimində tarix değişmiş və hər şey değişmiş və bundan yana bir özəl var, onun adı terrorla mücadilədir. Bu özü qorxu yaradır və hamıda və hava alanlarında və şəhərdə və hər yerdə görərsiniz ki, insanların azadlıqlarını azaltmışlar ki, daha yaxşı kontrol olunsun və heç vaxt bunlar siyasətə qarışmasınlar. Batıda belə Sayın Obalı bəy, qorxu kültürü danışılır. Amma Güney Azərbaycanda qorxu kültürü nədir? Danışılmır. Niyə? Çünki bu məbhəs açılmamış. Və ona görədir ki, biz indi işçi gələsə, Güney Azərbaycanda necə emal olur, onları danışırıq. Ki, uşaqlıqdan
uşağı olan gündən biz qorxuduruq, hər şeydən qorxuduruq. Azlıqdan, aclıqdan, vahibi düşməndən. Siz görürsünüz, məsələ, indi bu saniyə siz İranın bir radiosunu, bir televizyonunu açsanız, nədən danışır? İstikbari cəhanidən, Sayın Obalı bəy. İstikbari cəhani, həmən o, biraz öncə dedim, bir öbiridir. Bir öbiri bir varlıq. Bir varlıqdır ki, o heç bəlli deyil, hardadır. Bəli. Mən mümkün olsa bir qaydacaq bu söhbətə, bir telefonumuzu qəbul edək. Bəli. Buyurun, mən görə bilmirəm hardan olduğunu. Buyurun, xəttəsiz. Alo. Bəli, buyurun. Mən salam deyirəm sizin TV-dən, Allah hər kəs ki, buna dinləyir, baxır, onlara da salam deyirəm. Amma istəyirəm, mən məsələni deyəm ki, mən çox aydır bu məsələnin üstündə fikirləşmişəm, çox da ciddi almışam. Və sizin televizyonunuzda da baxıram. Ya həqiqətən istəyirəm, sizdən xahiş edirəm ki, mənim səsimi kəsməyəsiniz. Hər kəs də ki, bunu fikirləşir, hər kəsin sözü deyil. Bunu mən dalısına çox düşmüşəm və deyirəm də bunu biləsiniz. Azərbaycan indi məsələsi ki, bizim yap əsl məsələmiz deyil. İndi bu cürcü torpağı, suyu yoxdur. Yəni, suyun da kəsirlər, torpağı da özünə yoxdur. Azərbaycan özü də ölümə keçibdir. Yəni, bu əhdə, bu zamanədə Ermənistanda 1 milyondan çox bizim davan Azəri, hətta bizim öz içimizdən Azərlə bərdiyə tutulur. İstərdim deyim ki, heç kəs, hamı danışırıq, hamımız neçə davamlarımız görsür ki, ölür, hələ hər halətdə keçir. İstərdim bunu deyim ki, siz indiyədən, hələ Azərbaycanın tarixində, hələ istəyirəm bunu deyim, Azərbaycanın tarixində bir belə paralı, bir belə insanlar gəlib gedib, hamı biri bir dənə Azərbaycanın, şəbəkə, kanal və VIF və Azərbaycana danışmayıb. Mən istəyirəm hala bunlardan mən çox diləyirəm eləyəm ki, bir belə ki, Türkiyə müziklər güruldadır, amma bir dəfə Azərbaycanın siyasət türkünlə danışıb, amma daha ciddi danışmayıb. Həmçinin Bakı danışıb, danışmayıb. Qəbul edirəm, dünya hamısı Amerikanın əlindədir. Və bu şəbəkə üç günazı cinə də Amerikanın əlindədir. Amma bunu da mən istəyirəm deyəm, əgər siz ki, bir belə deyirsiniz, dəmat, qalxın, bu qalxmaqlar bilirsiniz neynər? Görürsünüz, öldürürlər, yandırırlar, döyürlər. Hələ gəldi Səddam təki, həqiq hesab yoxdur siyasət, mallar nəmən eləyir. Sən siyasəti kim deyib təzmini var? Nə qəraldadı bağlıydın? Nə həqiq hududu vardı ki, deyə həmən bunu eləmişəm, eləyəcəm və görəcəm. Olmaz, siyasətdə heç də bəlli deyir. Gəldi bir dən hələ təki şimya elədi, öldüründə nə həqiq. Onda nə eləməlisiniz? Niyə bir belə mərdimi qovcusuz? Mən demirəm qovcusuz, qovzamın. Həqiq hesab vardır, bərnamə vardır, plan vardır. Belə boş-boşuna gəlib getməz. Bir dənə, biz adına olmaz. Tarixdə belə məsələlər çözüb. Qorxusu da yoxdur, məsələ, narahatçılıqsı da yoxdur. Mandella Afrikanı gəldi, qutuldu. Mandella gəldi, həqiq hesab elədi. Öz-özünə göbələtə ki, dursaydı, başı nəzərdilər, ölərdi. Bizim isimində zindanlarımız kimi. Mandella həqiq hesab elədi ki, mərdim istəyir. Mərdim bu planlarla gedər. Və gəldi Amerika ilə protokollar, qəraldatlar, sözlər, söhbətlər dedi. Dedi ki, qərdəş, sən mənim gəlib malımı, mülkümü yiyirsən, mən də sənə cinsimi verirəm, sən də mənə kömək elə. Müftə vermədi. Necə ki, Gandhi də bu işi gördü. Bəli. Gördü ki, ölümə gedir, torpağa gedibdir, mərdumu ölümə gedibdir. Bu da gəldi bu hesab elədi. Dedi, pəs mən durum, bunlarla müzakirə eləyim, bunlarla biznes eləyim. Gəldi, dedi ki, bəli, gördü mərdum cəmatın zəminəsi vardı, ayılıblar, bağırıb çağırırlar, dedi, okey. Mən də gəldi Gandhi, yenə də o işi ingilis elədi. 300 ildir indi Ləndəni yiyən Pakistanı indialıdır. İndi Amerikanı Mandella siyasətinə siyahlardı. Siyaha növələ ki, qanunu vardı, həqq hüququ vardı, heç bir müsəlmanı yoxdur. Niyə? Çünki politikallar imzalıydı. Mərdum fəqət deyil, bir dənə mərdumla keçmək olsa, Səddam tək götürə hələfsəni kimi nəzi şimya elədi, qəşə Azərbaycanda şimyaya tutar. Necə ki, də vuribdi, suyu nə qurudar, hər qadın öldürür, bir dənə şimya eləf, yarım saatlik şimya eləf, bir dənə bombatımı bir şey deyil. İstərəm bunu deyən ki, aferin, nə mənəmə lazımdır. Bizim elə bir fərz eləyin. İki qolumuz ola, bu qollarımızda da barmaqlarımız olmalıdır. İçərimizdən mərdum qalxıbdır. O içəridə mən istəmirəm adım. Bizim profesorlarımız var.
Bizim para sorumuz dursun. Elham Aliyev kimini bir günde milyon milyon kumarına batırmasın. Kumarbazımız olsa Elham Aliyev para sorumuz da vardı. Ben adını siz, tutmuyorum. Siz, hanım bağışlayın, siz kumarhanada işleyirsiniz. Ben kumarhanada değilim. Ben akademiyatı yetiştirdim. Elham Aliyev öz bilir ama o ne kare. Amerika'dan gelipti. Olan kızı da oğlu da çetin. Ne hak hesabından çetin özür eleyir. Hala ben Cumhur İslam'ın kabağımı alıptı. O niye özür eleyir Azerbaycan? O Amerika gelip oranı gitti. Ermenistan Amerika'dı. Kim değil Ermenistan? Ermenistan ne var? Ne işçi var? İstediğim bunu diyen bizim siyaset merdumu fakat öldü. Lütfen, lütfen. Merdumu ölmezler tahmin. Bilirim bu şerbetçi Amerika'dan gelip. Amerika inkılap olmuyor bir anda. Fransa'dan Hümeyn istihdam oldu. Bu anam sizden ne yarandı? İngilab oldu. Ne de ki İlham Aliyev geldi. Sonra da Azerbaycan sence geçti. Lütfen. Ben istiyorum bunu diyeyim. Bizim profesörlerimiz dursun. İktisatçılarımız dursun. Siyaset medarlarımız dursun. Gelsin Mandela teçi, Gandhi teçi. Biz bu nokta zarfı ki aslisidir. Amerika ile İngiliz'in siyaseti ki en etraflıdır. Gelsin bunlarla gelaldat bağlasın. Gelip Saddam Hüseyin zamanında çıkacak. Çıkları rehberi geldi Amerika ile mesul olmadı. Geldi müfteverdiler Amerika. İndi çıkları mahvelikler. El bir tesis ihtiyar yoktu. Berde bağırıdı. Bir şekilden o şekilde düşür. Fakat eder her halet berde bağırıktı. Ama politikalar olsun. Fakat mazum değil. Başa düştüm değil mi hanım? Lütfen lütfen biraz kısaldın. Siz değilsiniz ki, ben başa düştüm. Siz değilsiniz ki Güney Azerbaycan'dan bizim profesörlerimiz gelsinler. Yok Güney yok. Her yerden. Bizim her profesörümüz var. Ben Tehran'da, Danışkan Sanat-ı Şerif'te, her memlekette Azerbaycan'ın ceza profesörleri var. Başa düştüm. Dünyadaki var. Azerbaycan profesörleri. Kardeş, onun işidir. Kardeş, İngiliz'in önünde 50 tane profesör oturup memleket sağlık. Memleket bir tane kumarbaz Çin'in adı değil. Ya bir tane malla buraya tasla dua okuyan kabrisinde onun işi değil. Hanım, izaze verin ben sizin sözü geçinleştireyim. Siz değilsiniz ki bizim İran'da, dünyada olan profesörlerimiz gelsin Amerika ile mukabele yapın. Yok, Amerika ile ben demedim. Geraldatlar bağlasınlar. Şimdi? Hakkı hesap vardı. Ne de ki sen... maşallah ben ne de gedir insan hakkı, tabiatın hakkı, hukukunu gözleyebilir. Ne de onu eleyebilir. Gözlasınlar, biriktisinler. O işi görebilirler. Ben akademiye tezeşirlendim diye. Ben kumarbaz değilim. Kumarbaz hiç moga gelip bu bahnamelere bakmaz. Bir tür danışmaz. Sizi bir tane hanıma ehtiram koymaz. Gerek üz istedim. Başarabilirsiniz. Her halde. Siz hanım icazı verin. Evvel adam özünün ehtiramını saklıyor. Siz ağzınızı açıpsınız. Her yere bir mühür vurursunuz. Ağız, ben verin, o işi düşen. Elham Aliyev hemen iş görüp. Bir dakika, bir dakika. Hemen iş görüp de Azerbaycan'a. Bir dakika, bir dakika. Siz halda saklayın. Hanım, siz ağzınızı açıpsınız. Hamiye bir de mühür vurursunuz. Sizin için İlham Aliyev günde 1 milyon kumara uduzur. Ben de sorursam siz kumarhanada işleyirsiniz. Ve hardan biliriz? Bu İlham Aliyev bir tane memleketin prezidentidir. Siz sevseniz de sevmeseniz de herhalde onun özüne göre bir işi var. Onun ayrı işleri vardı. Ama gelip de bu televizyondan siz bu kadar diyen de deyirsiniz ki Günas TV Amerika'nın televizyonudur. Buna da bir mühür vururuz. Bir yandan deyirsiniz ki o Mandela geldi mukavele bağladı. Bizim de profesörlerimiz gelsin mukavele bağlasın. Ben de deyirsiniz yok o cür demirim. Ayrı cür değilim. O ki siz yani biraz muhalifsiz eybi yoktu. Biraz yığıştırın sözünüzü. Gəlin görək bu Güney Azərbaycanda biz nə edirik? Siz deyirsiniz ki, millət gərək otura evdə, sakit ola. Sakitliklə biz hüququmuzu ala bilərik. Ya nə edirik? Ona bir sualınız varsa, sözünüz varsa. Deyin görək ki, siz ilhamı bura, ilham pisdir, yaxşıdır, sizə dəxli yoxdur, sizə mərbut deyil. Bu Güney Azərbaycandan biz nə iş görməliyik, xanım? Güney Azərbaycandan biz iki dəqiqə edə bilərsiniz. Sözümü bastınız, qoymuşsunuz mən sözümdə. Mən heç günə toğun ehanət yoxdur, vaqiyyətdə dedim sansör mansör istəmdən sıraatım. Güneydə biz nə iş görməliyik, xanım? Xanımın da kəsildim. Onun şəxsiyyətini mən tanıyacağım, mən onu bərdəs eləmişəm. Tamam, o pisdir də yaxşı başa düşdük. Siz biz Güneydən deyin, bu Güneydə biz bədbəxtin halımız necə olmalıdır? Bizim profesörlərimiz, siyasət mədərlərimiz, biz bu inqilab eləmək, İran Cumhur İslamiyyəsi inqilab bədə, onlar özləri biçdilər, törtdülər. İmam Komenin Fransadan istihdam elədi. O da pisiydi, başa düşdük. Biz neyin əməliyik? Ağa, qandı kimi bizim adamlarımız, haqq hesablarımız, iqtisadlarımız, siyasət mədərlərimiz vardı. Gəlsinlər, lütfən, lütfən gəlsinlər.
bunlar protokolları bağlasınlar, bunlar həqiq hesab bağlasınlar, bunlar çağızlar alsınlar ki, bunun sabah sözlərini də vursalar, siyahpuslar kimi bunları eləyə bilərlər, mədrəslər olsun, eləyə bilərlər, buxlanı ala bilər. Mən çox təşəkkür edirəm. Mən istəyirəm bunu deyəm ki, ağa, fəqət bir əl, iki qoluna, iki qol olsa, iki qolunda, hər qolunda barmaq olsa, gözəl iş görmək olar. Bir qollu çətin olar. Bəli, çox təşəkkür edirəm. Bəşdin, mən dedim, siyasətin təzmini yoxdur. Əhmədi Necət hər nə mən eləyə bilər, hər kəs əzad eləyə bilər. Qadədə məzumə demək, necə min ildi, necə ildi, iki dənə tərəfdən, Azərbaycan məhvudur. Bir dənə gəlməyib, durmayıb, protokol imzalamayıbdır. Qabağa çıxmayıbdır. Protokol nədir xanım? Bilirsiniz, protokol mənzuru, başa düşməliyim. Yəni sizin mənzurunuz protokoldan nədir? Protokol, gəlsin həqiq hesab eləsin, danışsın. Yəni bu hesab alıver hesabı. Ağaya Amerika, mənim ki məmləkətimi yiysən, ağaya İngilisi, ağaya Fərənsən ki mənim məmləkətimi yiysən, necə ki qandı mandella dedi, mənim məmləkətimi yiysən, müftə yemə, mən sənə həmişəlik verirəm, məni öldü məcinə, mənim torpağımı, yurdumu məhv elə məcinə və bunda şərt sürtlər də qoyublar özlərini. Urmiya gölünü qurudan Amerika ilə İngilisi ya İran dövlətidir? Pardon, İran belə onları işləyir, mütməyən olur. Aha, başa düşdüm. İran da mütməyən olur da onların ki, dünya bunların ki, kim bunların əlindən çıxa bilər? Aydın, aydın. Çox təşəkkür edirəm telefonunuzdan, sağ olun. Müxalif olub, biz, bu da bizim müxalif. Yəni, bu xanım da bizə müxalif idi. İndi nə başa düşdüz, da mən bir söz demirəm. Hər halda elə ona görə də istədim ki, çox danışsın. Başqa telefonumuz qəbul eləmir, Allaha şükür. Nəysə, buyurun sayın, nə deyim ax? Bəzən olur ki, doğrudan da insan bir söz deyə bilmir. Yəni, sayın Oğuz bəy, buyurun, sizdən işidək. Çox təşəkkür. Bə. Sayın Obalı bəy, vəxtimizi lütfən buyurun. Bəli, vəxtimiz var təqribən bir 20 dəqiqəmiz var hələ. İkinə, sizdən bu sualdan sonra bir arif sualım da var, sonra biz qaydacaq. Aha, yəni, sonra. Çox gözəl. Bəli. Məndən, çünki, yəni, bir cayıbın tərəfindən burada danışdığım üçün bəlli bir sual olunmadı. Ona görə məlisəf mən cavab verə bilmirəm. Amma çünki bu, biz qorxu məsələsini araşdırırıq. İşarə eləyə bilərəm bacımızın danışdığı bəhsə ki, Səddam hakimiyyəti Ələbçəni bombaran elədi kemikal maddə ilə. O zaman Batı dünyası da bunu bir türlü səssizlikcə qoydu geçsin və sonra bunu böyüttü və onu qaxınc elədi Səddamın başına. Səddam da kontroldan çıxmışdı o zaman və o məsrəf zamanı da qurtulmuşdu. Ona görə üstünə yeridilər. Və bunu, bu qorxu, çünki bacımız qorxudan danışır, çox gözəl işarə elədilər ki, Azərbaycanda da İran dövləti bu işi görə bilər. Təbii görə bilər. Elə biz də ondan danışırıq da. Elə bunun qorxusundan danışırıq ki, ki düşmən bizə neyniyə bilər? İran hakimiyyəti bizə neyniyə bilər? O da budur ki, bizi öldürə bilər. Biz də onu deyirik ki, insanın canı ölümü heç vaxt dərk eləməyəcəkdir. Heç vaxt anlamayacaq ki, nə zaman ölür. Niyə? Çünki yuxu kimindir? Həyat, yaşam, ölümü heç vaxt dərk eləməz. Çünki ölüm zamanı, ölüm saniyəsi yetişəndə zaten həyat, o hissiləri, o sensorlar yoxdur daha. Ona görə elmi olaraq demək olar ki, təqribən bəziləri deyir 10 saniyə, bəziləri deyir 20 saniyə insanın beyni diri qala bilər, hətta öləndən sonra, hətta bədən başı da ayrılandan sonra, bəzisi də 5 saniyə deyir. Fəqət o qədər ki, insan o zaman da bütünlüklə şok içində olur, heç vaxt ölünü hiss eləyə bilmir. Təbii ki, öləndən sonra da heç vaxt gəlib bu tərəfə deyə bilməz ki, indi nə oldu? Əlbəttə, dinə görə demək olar birinin yuxusuna gələr filan. Onlar bu bəhslərə girmirik ki, uzundur. Bə, birisi, bu qorxu məsələsindən, Sayın Oğuz bəy, qorxudan despot və ya diktator sistemlər, hakimlər
həmişə istifadə ediblər, həm hakimiyyətlərini uzatmağa, həm milləti sakit saxlamağa və s. İran nə iş görür bu haqda, qısa haqda bundan danışası və bundan necə mübarizə eləmək olar? Yəni, hər ikisini birlikdələ sorun mən. Çox-çox sağ olun və mən üzr istəyirəm, siz bir şey soruşsunuz və mən bir şey qalmış, onu deməli oluram, sonra onu deyirəm. Friedrich Nietzsche deyir ki, çox adamlar istəyirlər bir şey perfect olsun, kamil olsun. İstəyirlər sabit eləsinlər ki, hətta cüz'i şeylərdə də protokol olsun, professorlar bir iş görsün. Məsələn, hətmən ki, professor yəni dərs verən və ya bir dərs vermək məqamına yetişən, onlar cüz'i məsələlərdə düz əməl eləsinlər. Nietzsche deyir ki, bunlar özlərinə icazə vermirlər ki, iştibah eləsinlər. Deyir ki, bu işdən, bu davranışdan, bu əməldən onlara bir şey əldə olmaz. Fəqət bir şey onlara qalar. O da önə getməkdən qorxu. Yəni, addım ata bilmir. Niyə? Çünki deyir, başqası bu addımı atmalıdır. Və ya məndə o yetənək yoxdur. Bu özü bir qorxudur. Ona görə yanlış yapmaqdan, risk eləməkdən qorxu bir dənə qapıdır ki, bizi soxur bir dənə qələnin içinə, o qələnin adı yavaş getmək və ya getməmək qələsidir. Miyanə rəvi, mən bir onun türkçəsi, konservatizm. O, yəni, onun almancadan tərcüməsi olur, konservatizm. Fikir edirəm, olur. Mühafizəkarlıq. Üzr istəyirəm, düz deyirsiniz siz, mühafizəkarlıq. Nietzsche deyir ki, bu iştibahdan qorxmaq, riskidən, xətərdən qorxmaq, xətər eləmək, yəni risk eləmək, yəni qorxuya tərəf getmək əslində. Xətərdən qorxmaq insanı bir qapıya itəliyir ki, o qapıya içinə girir və qapını içəridən işgil eləyir. O qələdir bir dənə, o qapıdan içəri, o qələnin də adı mühafizəkarlıqdır. Ki, biz orada həbs oluruq və azadlığın qapısını bağlayırıq, açarını da atırıq, deyir. Yəni, oradadır ki, qorxu ilə Sayın Ovalı bəy azadlığın ilişkisini Nietzsche belə bağlayır ki, qorxu bizi mühafizəkarlaşdırır və o biz bir zindan içinə özümüzü salmışıq ki, ona biz özümüz öz azadlığımızı əldən vermişik. Biz özümüz öz azadlığımızı özümüzə əsirgəmişik. Ona görə çox da başqa güclərə şikayət eləmək və onları həməşə günahkar bilmək çox da düz gəlmir belə olaraq. İndi İran İslam hakimiyyəti nə inir? Bizi gətirir istikbari cəhanidən ki, çox vahi bir şeydir. Yəni, konspiratorial, yəni bir bəlli olmayan bir şeydən insanı milləti qorxudur və Azərbaycan millətini də. Hər kəs istəyə onların əleyhinə gedə, istikbar cəhani ilə ki, bəlli deyil, ofisi haradadır ya nədir, ilişkisi var. Yıllar öncə bizim çox yaxın bir tanıdığımızı 4 məmləkətə casusluğundan, 5 dənə də əxlaqi suçundan və 6 dənə də siyasi suçundan suçlamışdılar. Bu adam fəqət demişdi ki, mən bunları hamısını bir yerdə görənmərəm ki, həm də bir ailə idarə edəyəm. 2 dənə də uşağım var, 2 dənə də oğlum var, 1 dənə də qızım var. Mən çox süpermən olmalıyım. Hər halda... O adamların biri də mənim, xəbəriz olsun. Mənə də demək olar ki, yəni, hər nə var ağızdan deyirlər, bilmirəm. Zaman olmur ki, adam... Səhət demişdir, mən bilmirəm, hansı mənəm. Yəni, doğrudan da çətin işdir. Sayın Obalı bəy, sehyonizmidən qorxutmaq, istikbar cəhani və sehyon, əyadi daxili, bunlar İranın radio televizyonunda və qazetlərində milyonlar dəfə Azərbaycan millətini və İranda əsarətdə olan öbür millətləri bombardıman eləyən kələmələrdir. Əyadi daxili, yəd ərəbcədə əl demək, əyadi əllər demək. Yəni, istikbar cəhaninin və sehyonizmin içəridəki əlləri hər kəsdir ki, bunların İran, Fars, Şiə qarışığından, məlqəməsindən bir az o yana düşünür. Fərq eləməz ya Əliyullahi olsun, ya fərq eləməz solçu olsun, fərq eləməz ya sağçı olsun, hər nə olur olsun, bunların o bəlli bir şeyinə, düşüncəsinə, bəlli bir yol ki qoymuşdur, dogmasına baş əyməli və itaət eləməli və fərman bürdar olmalıdır. Siz
İran İslam hükümetinin böyüklerinin, liderlerinin danışıqlarına qulaq assanız, her kelimeden demek olar çox düşman kelimesidir. Düşmandan korkutmak. Yani bir düşman var ki biz ondan her zaman korkmalıyıq ve işlerimizi düşmana göre görmeliyiz. Her zaman da müştü möhkəm də vurmuşuq düşmanın ağzına. Ama belli olmur ki bu düşman niye gene de bize üstün gelir. Mesela deyilir ki Amerika hiç gələt eləyə bilməz. Çok güzel. Eləyə bilməz. Da istiqlala da yetişdik. Ama her bir şahs ki istiyor bu sistemin əleyhinə, bu rejimin, rejim yani o sistem, o düzenli ve o süreçte olan sistem, indi Şahın rejimi ve Xumeyni rejimi aynı rejimdir. Fark edilmiş. Bu rejimin, yani aynı siyasetler ve belki de təşdid olunmuş şekilde Azerbaycan'a təcviye eləmə, Azerbaycan adını toprakların üstünden götürmə, Zəncandır, Erdəbildir, Gülistandır, Həmədan, bu siyaset Azerbaycan'ı Azerbaycansızlaşdırmaq, Türksüzləşdirmə siyasetlerinin əleyhinə gedən olur nə? Olur düşmənin adamı, Amerikanın adamı veya her şeysin yani. Ve belli olmadı ki bu Amerika hiç gələtinə mütəvarrət bökürlər, ben nəcürbə bir gələt elədi. Yani bu təzadda yaşayırlar ve bu zülmü, bu qorxuyu millətə yayırlar bir dənə ağır qara bulut kimin. Bir məsələdə ki sizin sualınıza cevap, milləti her zaman həmlə altında göstermek. Yani her zaman hamı dünyada təqribən İran Farsı o xəstə beyinlilər ki yığışırlar biz cəmdə adı ya xubrəqandı ya nəyin xubrəsidirlər, təbii taharətin və zülmün və öldürməyin xubrələri yığışanda həməşə milləti həmlə altında göstərirlər. Həməşə bir toğtəələr dünyada var. Toğtəəhay istikbar cihani. İranda xəyalı böhranda. Mən icazə verin siz elə bu xətti, bu mövzatda durun lütfən. Son telefonumuzu alaq, daha telefon qəbul eləməyək. Son telefonumuzu. Buyurun, eşidirik sizi. Alo, salam. Bəli, buyurun. Sanub Ali bəy, mənəm son telefon. Bəli, sizsiz, bəli, xoş gördük sizi. Yaşayasınız, yorulmayasınız. Mən Sani Oğuz Bey'e de selam deyirəm, yorulmayasınız. Siz hazırlaşın müqavilə bağlamağa. Protokol bağlamağa. Valla, ne arz edeyim, bu xanım, mən istəmirəm çox müdaxil edeyim. Boş verin, demək istəyirəm ki, siz... Onu mən burada yaxından tanıram, mən getdim, gördüm o xanımı da. Fakat özünə də zəhv vurdum, dedim ki, lüzumu yoxdur bəzi sözlər yalan danışmağa. Sözüm vardı, ügət sözüdür. Nə lüzumu var? Büyük yalanları danışmağa. Çünkü yakından tanıram biləsin. Mühim de söhbətim budur ki sən Oğuz bəyin istedim sözlərinə qeydəm ki bu qorxu məsələsini yine açıqladı geçen dəhvət kimin çok güzel açıqlayıbdı ve bu Cumhur İslamının da bu nöqteyi siyah Amerikasının çok güzel açıqladı ki bir qara nöqtə kimi millətin tikin təmərküzündə elibdir o da milləti atdan etdə bunlar Fas hakimiyyəti olsa Fasların özlərində tapırlar. Bir vaqeyyətdir ki bu Cumhur İslamı bizi istimarı xaricdə saxlamış olsa öz millətlərin istimarı daxilində də saxlamış olubdur bura qədər. Yani Faslar buracaq müstəqəl yaşaya bilməyiblər. Baş hətta ki biz onların işgalında olmuşuq, istimarında olmuşuq vəli özləri də özlərin istimarda saxlayıblər, istimarı daxilində və bugün də bunların asıb kətmələ çox məzrət istəyirəm, təcavüzlərindən, qətli qarətlərindən bəllidir ki, bunlar heç bir şeyə, heç bir noğa rəhm eləmirlər, fəqət öz düşüncələrini, öz sistemlərini qabağa aparmaq üçün. Amma sən Oğuz bəydən mən bu sualı soruşacaqdım ki, hörmətli qardaşımızdan yenə keçən dəhvət kimi bu qorxunun məsələsinə çox toxunur. Müntəhab qorxu ilə mübarizə və qorxunun üstünə getmək məsələsini mən çox sevərdim bu qardaşımızdan. Bəllidir ki, çox informasiyonu, çox bilgisi var bu babə. Bu babətdə biraz söhbət edəsin ki, qorxunu sındırmaq, qorxunun o oldusun keçən dəfədə çox gözəl açıqladı bu dəfədə. Müntəhə bu qorxu ilə mübarizə, qorxunun üstünə getmək, qorxunu sındırmaq, içəridə iç qorxunu sındırmaq və toplum olarak toplum qorxusunu sındırmaq və bunun o qorxunun tərəfinə getmək, əslən o cızdı, əl vurma, xuxandı, xuxana dəymək necə ola bilər? Ya xuxanın tərəfinə getmək necə ola bilər? Biraz bu məsələlərdən açıqlasam, mən fikrim %100 yerli ola bilər. Sağ olasınız, əvvəldə sizə can sağlığı arzulayıram. Çox teşekkür ederim, Sayın Oğuz Bey, buyurun, sizdən eşidək. Çox teşekkür, yoldaşımızdan da çox teşekkür edirəm ki, təbii bir dənə bir sonuç, bir cavab, bir
bir sehramız bir bir cevap bir axtarırıq ki, bəs indi neyini yax ki bu aradan geçsin. Deyə bilərəm ki, vaxtı belə məbhəslərə elmi yanaşırıq, belə belli bir dava, bir ilaç yoxdur ki, onu adamın reçetəsini yazsın, desin bunu ye, bunu yaz, çağıza ya bunun davasını ye. Yani öyle ya duvanı yaz as boynu var. Ha. Yani şahsi şahsi qorxularda mesela diazepam kimin değişik şey o insanın amigdalası yaxşı çalışmayanda ve GABA deyirlər ona gamma beyində o bir transmitterlardır. Onlar yaxşı çalışmayanda ona yardım eləmək üçün ki, insan çox qorxmasın və axırda dəli olmasın, şizofrenik olmasın, bəlli bir davalar var ki, diazepam doların biridir. Məsələn, bunlar şəxsi olaraq bunu yazmaq olar. Milli olaraq mənim yoldaşım çox gözəl dedi ki, o qorxu mənbəyinə toxunmalısan. Bunun başqa bir cavabı yoxdur. O qorxu mənbəyini tanımalısan bu qorxu, bunu geçen dəfə işarə elədik. Niyə bunları açırıq? Lars Svensson'un, o böyük bir filosofdur, indi də yaşayır və qorxu barəsində Science of Fear, qorxunun elmi olaraq yazıbdır. Bir kitab, çox böyük bir kitab və çox da yəni araşdırılmış və dəyərli kitabdır. Orada deyir ki, qorxu fəlsəfəsi fəlsəfədən qorxu üzərinə qurulmuşdur. Nə demək? O da fəlsəfə yəni bilim, bilimin eşqi, bilimin istəyi, bilmək və bilinclənmək. Deyir ki, bilirsiniz niyə qorxu fəlsəfəsi düzəlir, qorxu kültürü düzəlir? Niyə? Çünki bilimdən insan qorxu, bilimdən uzaq gəzir. Qorxur ki, bilsin. Nəyi bilsin? O düşmənin, o qorxu yaradanın bilincinə varsın. Bilsin ki, qəbul eləsin ki, bu məni qorxudubdur və gestin ona yaxın və onu dedik ki, geçən dəfə də dedik, onu dənəsin, onun gücünü dənəsin. Onu savaşa çağırsın və görsün ki, onun gücü nə qəddi. Onu dənəmədən, qorxu mənbəyini dənəmədən heç bir şey olmaz. Ona doxunsun. İndi oddur, indi hər şeydir, onu tanımalıdır. O qorxu tanıyandan sonra qorxunun çoxu düşür. Çünki Sayın Obalıver, qorxunun çoxu insanın beynindədir. Onun əslisi, elə biraz öncə dedim kimin, ölüm kimin, pastar kimin, yəni... Yəni, bağlantımızda bir problem çıxdı. Bizə kimi, zindan kimi, bunlar fiziki şey. Səs var. Buyurun. Onu demək istəyirəm ki, bir qorxu və vəhşət sistemi var ki, Cümhur İslamı yaradıbdır Güney Azərbaycanda, fiziki xiyabanlarda işte. Bir də bə qorxu və vəhşət var, ondan daha böyük. Demək olar, ondan dəfələrcə böyük ki, millətin və insanların beynindədir. Bəli. Məsələn, heç indiyəcən, inanın ki, mən sadiqana deyirəm, mən eşitməmişdim ki, mənim beynimə gəlməmişdi ki, bu rejim şimyayı bomba ata bilər Azərbaycana. İnanın. Bəli. İndidən İndi mən büyündən onun da qorxusunu daşıyacağım özümdə. Bəs qorxu bir dənə bir qar ki, bir şey ki, dağın başından düşür gəlir, bəhmən deyirlər ona. O gəldikcə çoxalır. Əslində insanın beynindəki qorxu o eşikdə olan o əsli və rəsmi qorxudan böyükdür. Və insanı yenən və millətləri sükuta, səssizliyə və baş əyməyə çəkən elə o böyümüş qorxudur. Ki əslində eşikdə yoxdur o. Beyindədir. Hə, onun çoxu oradadır. Niyə? Çünki insan onu özü böyüdür. Məsələ, siz ki, istəyirsiniz bir, yenə də şey bunu misal gətirir, Lars Svensson. Çox saygılı şeydir, camiyəşinası, qorxu kültürünün arasında yazmış. Deyir ki, o çətirbaz ki, istəyirsə uçaqdan atıla. O saniyə biz ona gedib, nə deyək, məsələn, deyək, atılma, onu qorxutmaq olmaz. Onu heç, o atılır və qorxusu da var və həyəcanı da var, hamıyın da var. O da budur ki, onun ürəyi çırpınır, onun tüylərinin arxasında olan o qaslar ki, neçə milyonlar ildən qalmış insan, böyük, insan qorxanda necə tüyləri biz durur. Elə o amma atılır və atılmaq həməndə o qorxusu elə orada qutulur. Çünki qorxuya doxunur. Qorxuya doxunmalısa, xiyabandan çıxıb pastlarla doxunmalısa, yəni heç bir şeydən qorxmamalısa. Yəni yenə də mən aynı yerə edəcəyəm ki, Azərbaycanın saadəti xiyabanlardan olacaqdır. Xiyabanda insan qorxar, onda onlar qorxacaqlar, onda onlar dalışar. Və bu dəfələrcə millətlərin, Azərbaycan
ve İran ve Fars hakimiyeti müstesna değil ki, onlar da insandır. Biz de Yugoslavya'da da aynı oldu, Bosniya'da da aynı oldu, Karadağ'da, Montenegro'da da aynı oldu, İrlanda'da da, Amerika'da da. Yani bu siz, Amerika böyle değil ki, Amerika'da koloniydi. Ben. El Cezayir koloniydi Sayın Ahmet Bey. En son istiklalına varan memleketlerden birisi East Timur, Doğu Timur'du. İndonezya'dan almış. Ben. Adamların eğer herkes araştırsa dilleri de çok ilkel vaziyettedir. Geyimleri de, paltarları da, tabiatı da, her şeydi. Ama bunlar hiçbiri delil değil bir insanın, bir milletin vigarlı ve başuca öbür milletlerin içinde yaşamamağa ve milletler arası bayrağı olmamağa, pasportu olmamağa, bunu dememeye için ben de insanım, ben de istiyorum öbür milletler içinde rahat yaşayayım. Yani bu korku içeride, daha onlar korkunu saldılar, gittiler, savaştılar ve aldılar. Ve dünya da kabul ederdi. Biz diyebilmeliyiz ki dünyada bir Allah var. Çünkü Allah her şeyi takdire çekmiş. Şimdi bunu demeyenler değiller, İngiliz var. Sayın Nobel var. Bunun yerine İngiliz'i koyuyorlar. Evet. İngiliz kabul edemezse olmaz. Mes Amerika var. Şimdi televizyon da Amerikanındı. Her şey hamı Amerikanındı. Hamı o ulu tanrı Allah Amerika'da onun beyninde. Amerika istemese olmaz. Bu demir ki Amerika'nın da menfaatleri var, bizim de milletin menfaatleri var. Biz öz istediğimizi başlarıq, elərik, onun da menfaatlerine uygun olsa o da bizi kabul eder. Evet. Amerika dünyada her memleketi resmete kabul edemeyip ki. Türkiye de öyle. Türkiye de dünyada çok memleketleri resmete kabul edemeyip ki. Bazı şeyler, bazı şeyler. Ama biz onları mı gözleyeceğiz? Biz şimdi gözleyeceğiz elimiz üstündeki Amerika hazretleri ne zaman izin bizi kabul edecek. Ben. Aynı şeydi, fark edemez. Yani Amerikanı büyük gören, İngiliz'le Hümeyni'ni getirdi, onlar da paracık. Yani bu cür konspiratori şeylere inananlar hemen biraz önce dediğim determinizme inanırlar. Yani takdir budu. İndir ya takdir Allah'tı, ya Amerika'dı, ya İsrail'di. Yani onlarca İngiliz siyasetidir. Yani her ne olsa İngiliz. Bunlardan hamı şahı. Bizlik değil. Yani, yani sizden iktidarı alır. İtimad, size itimat olunmaz. Ben eğer zaman olsa hizmetinizde diyeceğim ki bu böyle filozoflar ki bunların adını getirdim. Bunlar deyirler ki korkan millete itimat olmaz. Ben. Çünkü korku itimadı şey eləyir, yuvur aparır. Ben, bir yerde yani, kalabilirler düzdür. Yani korku mesela siz bir uşağı korkusanız ki bunu eleme, bunu belelerim, elelerim demek ona etimadınız yoktu da. Çünkü onu korkudursunuz. Azatlık veya hakkı tələb eləmək bir növ, yani dediğiniz gibi beyinden başlayır, inancıdır. Yani elə bu İslam'da da belə, bir dində de belə deyirlər, ac qarının Allah'ı olmaz. İnanma da olmaz. İnana, İslam'a da, Müslümanlığa da inanmayacak ac olan. Bu o aclıq fiziki baxımlandırsa, bizim de azatlıq, yani eğer beynimizde kabul eləsək, o aclığı atırıq demeli ve inanırıq ki bəli, indi biz azatlığı almalıyıq. Yani beynimizde onu rədd eləyəndən sonra bizim beynimizden azatlıq istəyini demeli hakimler veya tefekkürler ki bizim azatlığımız istemir, beynimizden onu boşaldandan sonra biz oluruq çaresiz ve onun bunun ümidine kalmış bir millet. O zaman biz hiçbir zaman azad olmayacağız. Yani bu mənada sizin sözünüzü katılıram ki ne Amerika bizim taleyimizi elimizden alıp ve verendi, ne Rus, ne İngiliz, ne Fars. Birinci bizim özümüzdədir. Əgər biz ayağa qalxsaq, bütün dünya bizi qəbul edəcək. Əgər ayağa qalxmasaq, heç kəs bizim haqqımızda heç fikirləşməyəcək. Hələ buraxın ki bizim taleyimizdən də məşğul olsun. Belə deyilmi? 100% elədi. Və o göstərdi ki, mən demək ki, mənzurumu o, nə iki istəyirdim deyəm və yetirəm, yetirə bilmişəm biraz. Lars Sevensin qorxu fəlsəfəsini yazan filosof direkt korkuyu azatlığa bağlayır. Deyir ki korkan insan azad olabilmez. Elbette korkan millet de aynıdır. Bir evet. Millet ki öyle korkuyla yaşadı. Ve korkunun birazı insanın yaşamda kalmağına
lazımdır. Qorxunun çoxu insanı təhqir elər və o təhqir olan insanda özündə öz güvəni, etimad, bənəfsi olmaz. Özü özünə etimad eləmir. Öbürü ona necə etimad eləsin? Mən sizi desəm ki, siz filan şey eləsəniz, məsələ bu belə işgəncə eləyəcəm sizə, demək sizə etimadım yoxdur da, qorxuduram da. O və onu da xidmətçizə dedim ki, Lars Stevenson deyir ki, qorxu fəlsəfəsi əslində fəlsəfədən qorxu üzərinə qurulmuşdur. Yəni bilimdən uzaq. Bilim də mənzuru gedib elm oxuyub professor olmaq onun mənzuru deyil. Mənzuru o qorxu mənbəyi barəsində bilim. Güney Azərbaycan milli hərəkətçisi, İran İslamçı faşistləri yaxşı tanımalıdır. Onların uyguladıkları siyasətləri yaxşı tanımalıdır. Bilməlidir ki, onların siyasətləri nədir və nə qədər onları çox tanısa, o qədər ona o qorxu azalar və onu savaşa çağıra bilər. Onun qarşısına və qarşılarına çıxa bilər. Və bunu demək olar ki, həm rəvanşinası baxışından, həm camiyyəşinası baxışından bu qorxu əslində beyində şücaətə təbdil ola bilir. Qorxu azalandan sonra insan bilsə ki, qorxunun mənbəyi o qəddə ki, görünürdü ciddi deyili, əslində daha şücalaşar, daha ürəklənər və qorxunun mənbəyini aradan aparar. Yaxşı yadımıza gələr ki, şah zamanı çox qorxardıq. Mən yaxşı yadıma gəlir və tanıyıram ki, də şah Allahdan sonra xuda şah mihən idi də, ən çox qorxulu bir şey idi yəni. Adamın canına səhm oturardı. Bunun o ilə yeriməyi, bunun o devlər kimin cəzməhləri və bunun o şıqqı ki sındı, sonra gördü ki, bu yəni xəstə, nə deyərlər, əlilül məzac, bir beyin xəstəsi bir insanmış ki, özü də əzab çəkirmiş hər şeydən və özü də heç bilmirmiş, nə iş görürmüş, o diktatorluq qada ona görə sürülmüş ki, qorxurdu ki, ay bu millət bunu pedəri tacizarlıqdan salar əşaya. Bir, mən bir şeyə də davam eləyim ya, yox? Bəli, buyurun, bir-iki dəqiqə qutara bilsək, buyurundur. Bəli. Bu məbhəs ki, onun ingiliscə adı sinisizmdir. Sinisizm nə demək? O da budur ki, biz deyək ki, bizim biraz öncə işarə elədik, heç bir şey əlimizdən gəlməz, məsələni yüngülə almaq, ipin ucu başqa adamların əlindədir, bu da yenə də etimadı və o qudrəti millətin əlindən almaqdır və millətə bu haqqı və bu şey verməməkdir ki, o millət özü bir iş görə bilər. Niyə? Çünki sinisizm məbhəsində budur ki, millət heç iş görə bilməz. Əslində, başqa qudrətlər başqa yerdən bu işləyir. Bu, sabit olunur millətlərin hərəkətlərində ki, elə də deyil. Təbii ki, təsirləri var. Hər millətin o bir millətə təsiri var. İstiqlalına təsiri var. Heç bir şey %100 elə deyil ki, bir millət %100 müstəqillidir. Heç bir şey belə deyil ki, bir millət %100 o bir milləti idarə edir. Yox, o istəyir eləsin və əlindən gələni deyir. Siz nə etməlisiniz? Biz nə etməliyik? Biz də öz mənfəətimizi düşünməliyik. Biz də Güney Azərbaycanı düşünməliyik. Biz də bütün Azərbaycanı düşünməliyik. Sayın Oğuz bəy, çox sağ olun. Məncə bəhsimizin bir qismətini biz gələcəkdə yenə davam etsək yaxşıdır və bu son bölümünü, bu ki son danışığımızın son bölümündə qorxu ilə necə mübarizə eləmək və onların elə nümunələr kimi nümunə olaraq taktiklərinin üstünü açmaq və bu tipli, yəni həqiqətən tarixdə görsənizdir ki, bir millət ümütsüz olursa heç bir iş görməyəcək. Ümütsüz də sizin dediyiniz sinisizm elə ümütsüzlüyün bir qismətinə deməli gətirib çatdırandı. Ki iş bizim əlimizdə deyil, güya başqaları bu məsələnin arxasındadılar, bizim əlimizdən heç bir iş gəlməz, onun üçün qoyuruq bu işi də Allahın ümidinə və ya başqalarının ümidinə. Belə olduğu təqdirdə tarix göstərdi ki, heç bir millət bir iş görə bilməz. Amma elə millətlər vardı ki,
Bütün bu İngilizce'de de bir kelime, bir cümle var. Bu atasözüne benziyor. Against all odds. Bütün deyir, sana karşı ihtimalatın əleyhinə gedirsən. Ki bu qəhrəmanlıqlar yaradıblar bu tipli insanlar. Ki heç bir şeydən qorxmayıb, heç bir şeyi bunu ümitsiz eləməyib və özündə o iradə və ümid o qədər güclənibdir ki, getdikcə bir millət olaraq ayağa qalxıb və haqqını aldıqdan sonra sabit elibdir ki, bütün dünya onun qarşısında dura bilməz. Əgər biz diqqət eləsək, bugün dünyadakı gedən bütün bu inqilabların arxasında bu fəlsəfə durur. Millət ayağa qalxır, haqqını alır. Millət ayağa qalxmır, getdikcə onun başına vururlar. Və atalarımızdan qəbih də olsa, çox bir mənalı bir atasözü var. Hətta heyvanların da içində. Duran heyvan, oturan heyvanın başını bulayır. Bu budur. Həyat budur. Ayağa qalxsan, heç olmasa, heç olmasa da sənin başına birisi bulamayacaq. Heyvanlar bunu deyirlər ən az. Onun üçün Oğuz bəy, inşallah gələcəkdə sizin bu söhbətinizdən yenə də istifadə edəcəyik. Bəlkə başqa bir bəhsdə. Mən təşəkkür edirəm sizdən. Mən də sizdən təşəkkür edirəm. Çox sağ olun zamanınız üçün və mən televiziyonumuza baxanlardan da təşəkkür edirəm və hər kəsdən. Heç vaxt unutmayaq ki, qorxu məsələsi insani bir məsələdir, insani bir müşküldür və elə insani müşkülündə insani əlacı var. O da elə gene də bizdədir. Heç bir başqa yerdə, yəni bu bundan məntiqi söhbət olmaz ki, insani müşküllərin insani əlacları var. Bu Frank Furedi Culture of Fear, qorxu kültürünü yazan kitabını yazan filosofun sözüdür. Deyir ki, insani müşkülləri insani əlaclar həll elər. Və mən də umarım, ümidim budur ki, Güney Azərbaycanda bu insani müşkülümüzün, bu milli müşkülümüzün milli əlacı da budur ki, düşmənin önünə gedək və hər addımda bunu görəcəyik ki, o qorxu yalanmış, payəsi o cürdəki görünmüş deyil və düşmən özü özünü böyütmüş və biz onu beynimizdə böyütmüşük. Əslində çox rahat yıxıla biləcək bir şeydir və Güney Azərbaycanın gələcəyi həmən hər gün və həmən-həmən aydın bizim gözümüzün önündə görüşər. Çox təşəkkür. Çox sağ olun. Və beləliklə əziz vətənlərimiz, verilişlərimizin sonuna çatırıq.